ziyalı, onun şəxsiyyəti 20-ci əsr türk ziyalı idealına çevrilmişdir. İkincisi, Səlahəddin Xəlilovun onun haqqında yazdığı deyimdir ki, qərb rasionalizmini şərq həyatına uğurla tətbiq edən dahi. Bu da gerçəkdən çox böyük bir sözdür. Üçüncüsü isə mənim gözlərimi yaşartdığı söz, Kanadada yaşayan doktor Rıza Bərahaninin sözüdür. Cavad Həyətin şəxsiyyətini o, öz yazdığı məqaləsində məhdud fürsətlər dahisi adlandırmışdır. Məhdud fürsətlər dahisi deyərkən, Pəhləvi və Molla rejiminin bütün qadağalarını aşıb keçərək, fürsətlərdən ustalıqla yararlanaraq öz türk millətin haqlarını müdafiə etmək anlamında o belə adlandırmışdır. Məhdud fürsətlər dahisi. Cavad Həyət həyatı göstərdi ki, bütün qapalı rejimlərə, baskısı rejimlərə baxmayaraq, bir millətin yolunda çox böyük işlər görmək olar və o bizə əlbəttə ki, nümunədir. Bugün bizim toplumumuzda nisbi demokratiya var, biz də öz millətimizin xoşbəxtliyinə çalışırıq, amma Cavad Heyət qədər nə dərəcədə başarılı olduq, onun şəxsiyyətini təhlil edərkən bunu da özümüz üçün götür-qoy etməyimiz yaxşı olar. Cavad Heyət tibb sahəsində cərrah olmaqla insanlığa, bəşəriyyətə xidmət edir. Tip sayəsində gördüyü fəaliyyəti yalnız və yalnız rəqəmlərlə sizə xatırladacam. Bu barədə uzun danışmaq istəyirəm. 20 min insan üzərində cərrahiyyə əməliyyatı keçirmiş bir insan. Bu bəşəriyyətə xidmət etmək deməkdir. Tip sayəsində 60 elmi məqalənin müəllifi, 12 il Danişi Pezeşki, yəni tip elmi jurnalının redaktoru, İranda Azad İslam Universitetində tibb professoru və tibb kafedrasının müəllimi və dünyada bir çox tibb sahəsində əldə etdiyi uğurlara görə bir çox ödüllərin rəhbəri. Bu, Cavad Həyətin insanlığa, universalizmə xidməti. Cavad Həyətin elmdə etdiyi xidmətləri çox böyükdür. Lakin Cavad Həyət bizim üçün türkologiya elmində etdiyi xidmətlərə görə daha dəyərlidir. O, məhz türkologiya elmində yaratdığı böyük möcüzələrlə millət atasına çevrilə bildi. Cavad Həyət, gəlin indi, mən Cavad Həyətin ömrünün biografiyasını dedim, sizə danışmayacam, bu barədə çox yazılıdır. Amma 1925-ci il doğumlu, 2014-cü ildə isə Bakıda dünyasını dəyişmiş. Təbrizdə doğulmuş, Bakıda dünyasını dəyişmişdir. Ömrü ilə bir bütöv Azərbaycan qurmuşdur. Və bu 90 illik ömürdə İranda hansı siyasi olaylar baş verdi? Biz Cavad Həyətin siyasi portretini necə çizə bilərik? Hansı siyasi olaylar baş verdi? Və o olaylarda Cavad Həyət nə etdi? Olaylara onun münasibəti nə oldu? Bizim üçün bu çox önəmlidir. Bu olayları qısaca olaraq sizin diqqətinizə çatdırıram. Cavad Həyət 1925-ci ildə doğuldu. Lakin 1925-ci il onun doğumu dönəmində olaylarını yaradan məşrutə hərəkatı baş verdi. Və Cavad Həyət dönəmində hələ məşrutə hərəkatının ağrı və acıları nəticələrə qalmaqdaydı. Qısaca olaraq bu 90 ildə İran siyasi həyatında baş verən əsas siyasi məsələləri sizlərə sadalamaq istəyirəm. Sonra Cavad Həyət şəxsiyyətini qayıdaraq yenidən təhlil edək. Məşrutə hərəkatının nəticələri, Xiyabani hərəkatının çöküşü, Azadistan Cümhuriyyətinin çöküşü, Rıza Şahın hakimiyyətə gəlməsi, İranın müttəfiqlər tərəfindən işğalı 42-ci ildə, Pişəvəri hərəkatı, Müsəddiqin devrilməsi, 1979-cu il inqilabı, Şəriət Mədarinin Xəlqi Müsəlman Partiyasının fəaliyyəti, 1979-cu ildə Varlıq Jurnalının nəşri, 1980-88-ci il İraq-İran savaşı, Azərbaycanın Quzeyinin müstəqilliyi, Qarabağ savaşı, 1992-93, Güney Azərbaycan türklərinin Bəz qalasına yürüşü, 1995, İran TV şirkətinin rəy sorğusunun, türklərə qarşı rəy sorğusunun keçirilməsi və bu rəy sorğusuna qarşı İran, Güney Azərbaycan türklərinin etiraz müdiriklərinin təşkili.
1996-cı il İranda parlament seçkiləri və Tehrəqaninin fəaliyyəti və siyasi platforması. 2006-cı ilin may hadisələri İranda karikatura olayı, Azərbaycan türklüyünün və ümumi türklüyün təhqir olunması və bundan sonra mübarizənin Urmu Gölü məsələsində milli hərəkatın, milli mübarizənin Urmu Gölündə məsələsində diqqətin yönəldilməsinə çalışılması, Urmu Gölü ilə bağlı olan hadisələr eyni zamanda bu 2011-ci ildə baş verir. Bu dönəmdən sonra Güney Azərbaycanda qurulmuş dərnəklər və partiyaların fəaliyyəti 2014 parlamentin yaradılması haqqında mətbuatda çıxışlar. Gəlin, bu olaylar ətrafında Cavad Heyət şəxsiyyətini açıqlayaq. Mən qeyd etdim ki, Cavad Heyət doğularkən elə bir dönəmdə doğuldu ki, Azərbaycan mərkəzli məşrutə hərəkatı onun doğumu dönəmdə bütün İran siyasi həyatına çox güclü təsir eləmişdir. Və bu təsir nədən ibarət edir? Bu mənim subyektiv görüşümdür. Azərbaycan tarixçiliyində məşrutə hərəkatı bir qəhrəmanlıq hərəkatı kimi, qəhrəmanlıq tarixi kimi təqdim olunur və elə Güney Azərbaycanla bağlı ayrı-ayrı araşdırmalarda da bu bir qəhrəmanlıq tarixi kimi necə deyim, yazılır. Lakin mən məşrutə haqqında özümün gəldiyim nəticələr var, subyektivdir, etiraz edənlər etiraz edə bilərlər. Məşrutə hərəkatı nə etdi? Siz bilirsiniz ki, məşrutə hərəkatı modernləşmə deməkdir. Yəni, mütləq monarxiyanın, despotizmin devrilməsi, konstitusiyalı monarxiyanın bərpa olunması, hüquq cəmiyyətinin qurulması. Məşrutə hərəkatı, yəni modernləşmə hərəkatı 1905-11-ci illər arasında həm Osmanlıda, həm Rusiyada, həm Qazar İmperatorluğunda gedirdi. Rusiyada gedən modernləşmə hərəkatı Rusiya İmperatorluğunu çöşdürmədi. Əksinə, Rus İmperatorluğunun güclənərək daha da kommunizm sifətinə bürünməsi ilə daha da genişlənməsinə şərait yaratdı. Osmanlıda modernləşmə hərəkatı nəticəsində türkçülük siyasi ideoloji məşhurəsi doğdu. Və məhz o hərəkatın nəticəsində Atatürkün ulus dövlət modeli quruldu. Lakin Osmanlı İmperatorluğu kimi dağıldı. Qazar İmperatorluğunda isə çox incindir ki, türkçülük siyasi ideoloji məşhurəsi doğmadı. Farslıq siyasi ideoloji məşhurəsi doğuldu. Və məşrutə hərəkatı türk Qazar İmperatorluğunun devrilməsinə səbəb oldu. Farsların hakimiyyətə gəlməsi ilə nəticələndi. Burada iki əsas faktor rol oynadı. Birinci, xarici faktordur. Bilirsiniz ki, bu dönəmdə İngilislər Hindistanı tutmaq üçün və Hindistan vasitəsilə İrana nəzarət etmək üçün Fars kimliyini inşa etməyə başladılar. Hindistanda 55 framason lojalar quruldu. Bu lojalar Zərdüştü parsilərin içində gedərək Avestanı tərcümə etdilər, Zərdüştü pars tayfaları üçün kitablar, qəzetlər nəşr etdilər. Eyni zamanda bu farsları Londonda böyük universitetlərdə oxutmağa göndərdilər və beləliklə bir fars kimliyi, siyasi fars kimliyi inşa etməyə başladılar. Məqsəd Qazar İmperatorluğunda türk hakimiyyətini, min illik türk hakimiyyətini devirmək idi və farsları İran coğrafiyasında hakimiyyətə gətirmək idi. Nə üçün? Ona görə ki, bu coğrafiya Orta Doğunun mərkəz bölgəsidir. Bugünkü İran coğrafiyası vasitəsilə, Kəngər körfəzi vasitəsilə, Ərəb yarımadasına, Ümman körfəzi vasitəsilə, Hint yarımadasına, Xəzər vasitəsilə, Türkistan və Qafqaza, quru, Anadolu ilə quru sərhədləri vasitəsilə isə Osmanlı və bugünkü Türkiyəyə təsir etmək imkanına malik idi. Yəni, bu coğrafiyanın geopolitik avantajları o qədər böyükdür ki, bu coğrafiyaya kim sahib olursa, dünyaya o sahib olur. Və əlbəttə, Hind-Avropa, Hind-İran dil qrupuna məxsus farsları hakimiyyətə gətirməklə İngilislər bu coğrafiyada dünya gücünü
ələ keçirmək istəyirdilər. Və türklüyün bu coğrafiyada məğlubiyyəti türk millətinin belini qırdı. Türk millətinin digər məğlubiyyətlərinin də əsasını qoydu. Mən məsələyə bu kontekstdə yanaşıram. Məşrutə inqilabı kimə qarşı idi? Qazarlara qarşı. Təbii ki, bu inqilabın məqsədi, yenə deyirəm, İranda modernləşmənin uğurla nəticələnməsinə öyrənmişdi. Lakin bu dönəmdə cümeylər bunu yaxşı bilir, araşdırmacılar bilir. Azərbaycanda sol hərəkatın təsiri ilə bir İctimaiyyun Amiyyun adlı təşkilat qurulmuşdu. Bu təşkilata Əli Müsyö, marksist, sosial-demokratlar rəhbərlik edirdi. Bu təşkilat vasitəsilə yenə də onun bir qolu olan gizli mərkəzi qeyb qurulmuşdu. Sol hərəkat, məşrutə hərəkatında iştirak edən sol hərəkat nümayəndələri Qazar İmperatorluğu qarşısında bir şərt qoydular. Azərbaycanda əyalət əncümələrinin təşkili və Azərbaycanın əyalət kimi tanınması, hətta muxtariyyəti. Təbii ki, Qazar İmperatorluğu bununla razılaşmayacaqdır. Bu muxtariyyət iddiası ilə razılaşmayacaqdır. Və məhz bu tələblə Qazarla İmperatorluğun mərkəzi dövləti hissəsi ilə Azərbaycan sol hərəkat toqquşmalı oldu. Və bu Qazarların göndərdiyi ordudan məşrutəni qorumaq üçün Səttar xanın rəhbərliyi ilə fədai dəstələr quruldu. Və bir savaş başlandı. Biz məğlubiyyətimizi burada araşdırmalıyıq. Və bu savaşda təbii ki, Səttar xan məğlub oldu, təbii ki, məşrutə məğlub oldu. Lakin elə Qazarların da çöküşünün əsası qoyuldu. Və məşrutə hərəkatının davamı kimi Xiyabani hərəkatı baş verdi. Xiyabaninin şəxsiyyətini, fəaliyyətini araşdıranda biz görürük ki, Xiyabani də sol hərəkatın təmsilcisidir. Məşrutə hərəkatının Azərbaycan əyalətinin müstəqilliyi ideyasını Xiyabani davam etdirdi. Azərbaycan dövlətçiliyinin ilk rüşeyini Azadistan qoydu. Beləliklə, nə baş verdi? Bu coğrafiyada türklük çöçdürüldü, ümumi vahid türk kimliyi çöçdürüldü. Onun yerində siyasi Azərbaycan kimliyi doğdu. Xiyabaninin qurduğu dövlətlə. Və ümumi türk kimliyinin çökməsi bütün türklüyün qədərinə 20-ci əsr boyu və 20-ci əsrdə təsir etdi. Fars kimliyi necə inşa olunurdu? Hələ də bir-birinin bugün belə, bir-birinin dilini anlamayan İran dil qruplarına məxsus Bəxtiyari, Nur, Nur, Giləş, Talış, Mazandaranlı qrupları ki, bir-birinin dillərini anlamırlar, özlərini Fars deyil də Tat bilirdilər, yəni İran dillər qrupları bilirdilər. Bunlar Fars kimliyi altında birləşdirildi. Türk kimliyinin başına nələr gətirildi. Ümumi türk kimliyi parçalandı, alt boy kimliklər üzə çıxdı. Şahsevənlər, Qaşqaylar və eyni zamanda bölgə kimliyi üzə çıxdı. Xorasan türkləri, Azərbaycan türkləri. Beləliklə, türkmüş bu coğrafiyada məğlub oldu. Və türkmüş məğlub oldu, siz bilirsiniz, Rıza xan bu dönəmdə hazırlanırdı, onun müəllimləri var idi, Bağdat Yahudisi Əli Firuhi, diqqət edin, Çin də hakimiyyətə gətirməsində Yahudilər iştirak etmişdir. Eyni zamanda Hindistan parçalarından olan Ərdəşir Reporti və İngiltərənin İrandakı ordu komutanı, adını unutdum onu, hər halda siz bilirsinizsə düzəldərsiniz. Rıza xanın üç müəllimi var. Bu üç müəllim Rıza xan üzərində gecə gündüz işləyirdi. Bitirirəm. Və Rıza xan üzərində işləyirdi və onun hakimiyyətə gətirilməsinə də çalışdılar. Hətta Əli Firuli Rıza xana xüsusi öyrətdi ki, hakimiyyətə gəldiyi dövründə pəhləvə adını götürsün və Sasanlı ənənələrini bərpa etsin. Beləliklə, Orta Doğuda məşrutə inqilabından sonra türk kimliyi və türk dövlətçilik tarixi bitdi. Min illik hakimiyyətə son verildi. Və belə bir dönəmdə Cavad Heyət doğuldu. Cavad Heyət 1979-cu ilə qədər həkim cərrah kimi parladı. 1979-cu ildən sonra Varlıq jurnalı inqilabın yaratdığı nisbi demokratiya dövründə
çap etdirdi. Və bundan sonra Cavad Heyət Rıza Şah dövründə türk millətini aşağılayan bütün tarix tezlərini öz varlıq jurnalı ilə və buraxdığı Türkologiya sayəsində əsərlərlə bütün tarix tezlərini yalanladı, çürütdü, təkzib etdi. Və Arya irsçiliyinə qarşı türk millətini, hüquqlarını, türk tarixini, türk dilini müdafiə edən əsərlər yaradı. Beləliklə, Cavad Heyət bir məktəb yaradı və siyasi bir konsepsiya yaradı. Varlıq jurnalının ətrafında Əmir Nitqi, Doktor Cavad Heyət, özü, Zehtabi, Doktor Fərzanə, Əli Kəmali, Əli Raşidi, Şəhriyar kimi insanları toplayaraq Milli Azərbaycan Türk ziyalılarının birliyini yaratdı. Və o ziyalılar vasitəsilə də türk millətinin Arya irqçiliyi, Fars faşizmi qarşısında müdafiəsinə qalxdı. Və bununla da Cavad Heyət əslində siyasi fəaliyyət göstərdi. Cavad Heyətin siyasi portretini burada cızmaq lazımdır. Və Cavad Heyət heç zaman özü siyasətçi kimi adlandırılmasının əleyhinə getdi. O siyasi partiyalarla da əlaqə yaratmadı, qruplarla da əlaqə yaratmadı. Lakin bütün siyasi partiyalar və qrupların ideya rəhbəri Cavad Heyət idi. İdeya qaynağı Cavad Heyət və onun varlıq məktəbidir. Varlıq məktəbi türk varlığını bu coğrafiyada müdafiə edirdi və onun gələcəkdə bir daha bu coğrafiyada hakimiyyətə gəlməsinin ideoloji, konseptual əsaslarına hazırlayırdı. Bizim üçün önəmli olan budur və bizim üçün Cavad Heyətin etdiyi ən böyük başarı buradadır. Və Cavad Heyət nə etdi? Qısa-qısa deyim. Məsələn, o ona qədər türkologiya sahəsində, türk tarixi, dili və ədəbiyyatı sahəsində əsər yazıb. 250-dən çox məqalə yazıb. Bu əsərlərində, məsələn, onun bir əsəri var, Mübahisətül Lüğəti. Bu əsər Əlişir Nəvanin özünün yazdığına görə yazdığı Mühakimətül Lüğəti əsərinə oxşar bir əsərdir. Əlişir Nəvai 100 çıxatay türk sözünü götürür, yazır ki, bu sözlərin fars qarşılığı yoxdur. Cavad Heyət 1700 türk sözü götürür, yazır ki, bu sözlərin fars qarşılığı yoxdur. Seyrəqaninin də doktorluq dissertasiyasında haradasa rastlaşdım, 2000 söz götürür, yazır ki, bu sözlərin fars qarşılığı yoxdur. Bunu etməkdə məqsəd nə idi? Yəni, türk dili fars dilindən üstündür. Bu coğrafiyada fars dili aparıcı dil ola bilməz. İran coğrafiyası çox millətli ölkədir, türk dili fars dilindən üstündür, burada türk dilində böyük mədəniyyət yaranmışdır və burada türk dili də danışıq və rəsmi dil səviyyəsinə qalxmalıdır. Cavad Heyətin bu əsəri yazmaqda demək istədikləri buydu. Və Cavad Heyət nə mesaj verdi? Nəsib Nəsibli onun fəaliyyəti haqqında iki cümlə yazıb məqaləsində. Bir, Arya irqçiliyinin türk tarix konseptinə qarşı yazdığı çoxlu tarix konseptləri var ki, bu Güney Azərbaycan türklərinin və ümumiyyətlə İran coğrafiyasında yaşayan türklərin İranlılaşmasına hədəf alan bir konseptlər idi. Cavad Heyət və bu konseptlər də xeyli təsir etdi. Və bugünkü Azərbaycanlı millətin, Azərbaycan dilinin yaradılması da bu konsepsiyanın nəticəsidir. Cavad Heyət Orta Doğu türkçülüyünə tarixi haqqında, keçmiş tarixi haqqında obyektiv bilgi verdi. Cavad Heyət İran coğrafiyasında yaşayan bütün türkçülüyə gələcək siyasi ideal verdi. Cavad Heyət bunu etdi. Yəni, bu coğrafiyanın əzəli əbədi sahibləri bizik, farslar bu coğrafiyaya gəlmədir və bu coğrafiyada dövlət qurmaq və onu bərpa etmək haqqı bizimdir. Çox məsələlər var. Bir məsələni belə gedir. Bayaq İran siyasi həyatında nələr baş verdi? Mən Şəriət Mədari Hərəkatından adını seçdim. Bu hərəkatda 4 milyon Xərb Müsəlman Partiyası üzvü var idi. Bu insanlar yenə də Azərbaycan əyalətinə muxtariyyət, eyni zamanda türk dilinin Konstitusiyanın 15 və 19-cu maddələrinə əsasən, türk dilinin qadağan olunmasına qarşı mübarizə aparırdılar.
Şəriətmədari hərəkatı qalib gələ bilmədi, amma Cavatəyyət hərəkatı qalib gəldi. Əlbəttə, Cavatəyyət də şəriətmədari hərəkatının təsiri ilə yəni qalib gələ bildi. Amma Cavatəyyətin siyasi fəaliyyəti Əli Mərdan bəy Topçubaşovun fəaliyyətinə bənzəyir. Əli Mərdan bəy Topçubaşov dövrün şərtlərinə uyum saxlayaraq, siyasi fəaliyyət edərək bütün türklüyün yüksəldilməsinə çalışırdı. Cavatəyyət də dövrün şərtlərinə uyum saxlayaraq bütün türklüyün yüksəlişinə çalışırdı. Eyni zamanda o Əli bəy Hüseynzadəyə bənzəyir. Əli bəy Hüseynzadə də tip sahəsinin uzmanı idi, həm türkologiya sahəsinin, Cavatəyyət də tip sahəsinin və türkologiya sahəsinin. Cavatəyyət, əzizlərim, o qədər danışmaq olar ki, o qədər çox hazırlaşmışam, amma Rüfət bəy qulağıma pıçıldadı, çünki məndən sonra iki dəyərli xanımımızın çıxışı var. Mənim baxışıma görə vətən coğrafiya deyil, vətən dəyərlər məzmusudur. Cavatəyyət o dəyərlərdən biridir. Elə o vətənin özüdür. Və Cavatəyyət yazılarında iki əsas doktrin var. Biri Bütöv Azərbaycan, ki, farsların Quzey Azərbaycanı Aran adlandırması, Güney Azərbaycan adlandırması, bunları bir-birinə qarşı qoyma cəhdləri və məqalələrinə qarşı o Azərbaycan coğrafiyasını, ərazisini, dilini, etnik tərkibini, etnogenizmi onlarla məqalə yazmışdır. Biri Bütöv Azərbaycandır. İkincisi isə İran coğrafiyasında türklərin əzəli və əbədi məskunlaşması konsepsiyasıdır. Bu konsepsiyanı doktor Zeytabi İran Türkləri əsərində də Həsən Raşidi yenə də İran Türklərinə dil, tarix və kimliyə haqqında yazdığı kitabda buydu. Yəni, diqqət edin, varlıq məktəbi nə etdi? Fars-Arya tarix konseptini əleyhinə yeni bir tarix konsepti buydu. Bu konseptə görə türklərin burada 7 minlik tarixi var. Şumerdən başlanır çağımıza qədər. Farsların isə 2500 illik tarixi var. Türklər yerlidir, farslar gəlinlədir. Və beləliklə də Arya tarix irqçiliyinə qarşı Cavatəyyət türk tarix tezisini qoydu. Arya tarix irqçiliyi bizə asan gəlməsin. Bu tarix konsepti heç də İranda yaranmıyır. Bu tarix konsepti 18-ci əsrdən Avropada yaranmıyır. James Parsons onun əsasını qoyur. Hint-Avropa tarix konsepti. Məhz bu konsept əsasında türklərin Ural-Altaydan gəlmə xalq olduğu iddia olundu. Və doktor Zeytabi, Həsən Raşidi, Həmid Nitqi, Cavatəyyət məhz bu tarix tezisinin yalan olduğunu ispat etdilər. Bizə qalır Cavatəyyətin qaldığı yerdən davam etmək və bu coğrafiyada türk hakimiyyətini bərpa etmək. Biz bu fəaliyyəti göstərməliyik. Azərbaycan türklərinin istiqlalını, bütöv Azərbaycanı qurmaq və bərpa etmək. Son sözümü deyim. Cavatəyyətin ölümündən əvvəl bir çıxışı yayınlandı. Stalin Azərbaycanı azərbaycanlılaşdırdı, Azərbaycan milləti və Azərbaycan dili yarandı, Stalin konsepti və Kəsrəvi konsepti. Biz doğuşdan bəri türküz. Bu həm də bu hakimiyyətə yönəlmiş bir çıxışıydı. O, bu məqaləsi ilə Cavatəyyət həmişə məqalələrində siyasi məsələləri çox üstü örtülü deyər. O, bu məqaləsi ilə əslində bu hakimiyyətə mesaj verirdi. Stalinin yolu ilə getməyəcəksiniz, Kəsrəvinin yolu ilə getməyəcəksiniz. Quzey Azərbaycanda türk milləti yaşayır, Quzey Azərbaycandakı dil türk dilidir. Yaxşı ki, ölümündən əvvəl bu mesajı verdi. Bu da onun həyatına uğurla yazıldı ömür tarixinə. Çox sağ olun. Çox sağ olun. Yasəmən xanım, nə ilə gəlir ki, doktor Cavatəyyətin siyasi, fəlsəfi və tarixi dəyərləndirməsini kifayət edər Yasəmən xanım təqdim etdi. Mən ona görə pıçıldadım ki, burada çox dəyərli ziyalılarımız var. Mən istəyərdim ki, hər kəsin ürəyində bir Cavatəyyət sevgisi var. Yəni, Azərbaycan türkləri olaraq bizim üçün 20-ci əsrə təqdim etdiyimiz çox önəmli şəxsiyyətlərin başında gələn simalardan biri də mən Cavatəyyət. Ona görə hər kəsin qısaca da olsa bir Cavatəyyət haqqında düşüncələri var.
Cavad Heyətə biz Yasəmən xanımın təqdimatında ictimai siyasi fəlsəfi dəyər verdik, ona qiymət verdik. Amma Cavad Heyət eyni zamanda çox gözəl bir insan idi. Yəni bizimlə də görüşündə, hər birinizlə görüşdə də Cavad Heyətin o mənəvi cəhətlərini hər birinizdə görmüşsünüz. Bugün bizim tədbirimizdə hörmətli Cavid xanım iştirak edir və çox hörmətli professorumuz Çərkəz müəllim bu tədbirdə iştirak edir. Biz Cavad Heyətin ailəsinə müraciət etdik ki, bu tədbirdə iştirak etsinlər. Çox təəssüf ki, təkcə qızı buradadır, gələ bilmədi, amma onların ailə dostu olaraq Cavid xanım çıxış eləyəcək. Çox təşəkkür edirik ki, və Cavad Heyətin bir insan kimi bir mənəvi cəhətlərini Cavid xanım təqdim edəcək və çox xahiş edərdim ki, doktor da sonra öz fikirlərini bilirsin. Təşəkkür edirəm. İlk öncə Yasəmən xanımın geniş əhatəli çıxışı ilə təşəkkür edirəm. Bəli, Rüfət bəy, Cavad bəy haqqında danışmaq olar saatlar var. Ən azından ona görə ki, Cavad bəyin belə deyək, hələ o mübarək qədəmləri Azərbaycan torpağına dəyməmiş, bizim evimizdə, yəni mənim böyüdüyüm evdə artıq atamdan həmişə onun adını eşidirdim, onun fəaliyyətini artıq bilirdim. Mən atam bilirsiniz ki, yaxınlar dünyasını dəyişib, Azərbaycan Mərimi qəzətində uzun illər fəaliyyət göstərib, Cavad-Cavadlı. Varlıq jurnalından öncə hələ mənim atamın hansı yollarınsa bilmirəm, Cavad bəylə münasibətləri vardı. Və Mərim qəzətində bir rubrika açmışlar, tam canlıdan gələn səslər. Orada vaxt aşırı Cavad bəyin tövsiyəsi ilə oradakı şairlərin, yazarların əsərləri çap olunurdu. Sonra Varlıq jurnalı meydana gəldi. Varlıq jurnalında da bildiyim qədər Mədinə Gülgünün, Balaş Azəroğlunun bir çox Əli Tudənin demək ki, yaradıcılığına nümunələr bunlar demək ki, mənim atamın vasitəsilə verilirdi və belə deyək də başı da bərk ağrıdı. Hətta o dərəcəyə qədər ağrıyırdı ki, işdən çıxmaq məsələsi də qoyulmuşdu. Ancaq atam heç vaxt fikrindən geri çəkilmədi. Daim, deyək ki, oradan gələn nə material varsa hamısını verirdi. Belə demək asandı, Sovetlər dönəmindən söhbət edir. Və mən həmişə deyirəm, Rüfət bəy, özümü xoşbəxt hiss edirəm. Ona görə ki, siz mənəvi cəhətdən o qədər özümü xoşbəxt hiss edirəm ki, bu cür şəxsiyyətlərlə, bu cür mübarək şəxsiyyətlərlə ünsiyyətdə olmuşam. Talih elə gətirdi ki, mənim həyat yoldaşım, bu gün iştirak edir, Profesor Cəfər Çərkəz, 90-cı ildən Cavad bəylə ünsiyyət qurdular. Bizim ailə yaxınımız oldu. Çərkəz müəllimin də bir kollegor kimi ünsiyyət qurdular və dəfələrlə bizim evdə oldu. Mən Cavad bəydən haradasa 2-3 müsahibə hazırlamışdım. O vaxt Hürriyyət qəzetində çıxmışdı. Mən Demokrat Partiyası üzvü idim. Və orada türkçülüyümüzlə bağlı, sizlə dilimizlə bağlı elə gözəl, elə məsələn, belə deyək, cəsarətli fikirlər deyirdi ki, həmin üzünə baxırdım, dedim ki, bax, belə çap eləyəcəm, Cavad bəy olsun, deyir də olsun. Cavad bəy haqqında bir şey də demək istəyirəm. Cavad bəy qəribə bir, belə deyək, insani keyfiyyəti var idi. Cavad bəy, bir dəfə bizdə Xocalı soyqırımından bağlı bir veriliş gedirdi, biz deyirdilər, Bəxtiyar Vahabzadə idi, mən sizə demişəm, o şəkli verəcəm. Bəxtiyar Vahabzadə, Şarmar Əkbərzadə, Nurəddin Rıza xanımı və Xocalı soyqırımı televiziyada ona ait sənədli bir film gedirdi. Mən bir də üzümü çevirdim ki, Cavad bəyin gözündən elə yaşlar gedirdi. İstədim televiziyayı tez keçirdim. Belə işarə elədi ki, əl vurma. Yəni, qoy, davam eləsin. Yəni, mən narahat oldum ki, Cavad bəy, inanırsınız, bütün həmin günüsü Bəxtiyar müəllim, sonra Nurəddin müəllim, gördüm ki, yox, keyfi açılmır. Yəni, o kadrlar ona artıq özündən, yerindən oynatmışdı. Cavad bəy böyük şəxsiyyətdir, bu şübhəsiz. Və mən bir şey deyim, onun bizim hamımıza bir tövsiyəsi oldu. Yasəmən xanım dedi, heç bir siyasi partiyalarla əlaqə yaratmırdı, heç bir siyasi qurumlarda iştirak eləmirdi, amma onun hərəkəti.
onun tez-tez Azərbaycana gəlməsi elə o birbaşa mesaj idi ki, mən özümü sizdən ayırmıram. Bu ən böyük mesaj idi. İnsanlar var, sözlərlə deyirlər, amma heç nə əməl eləmirlər. Cavad bəy heç nə deməsə də, bəzən çoxlara açıq-aşkar ondan mesaj gözlədi, amma demirdi. Əməli ilə, nə qədər, yəni ki, Çəkəz mənim deyəcək, nə qədər insanlara belə deyək ki, öz deyək ki, avtoriteti hesabına insanlara yardım edirdi, onların sağlamlığı ilə bağlı. Bunlar özü ilə Cavad heyətin Azərbaycanın bir parçası hesab eləməyi demək idi. Və mən Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin rəhbəri olaraq Rüfət bəyə də dedim, bu yaxınlarda bir layihəmiz olacaq, tədbirimiz olacaq. İndidən adını açıqlamaq istəmirəm. Cavad bəyin xatirəsini həsr eləyəcəyik və mükafat da məhz onun adına həsr olunacaq. Cavad heyət adına mükafat. Mən saatlarla danışaram, saatlarla. Ancaq heç kəsin vaxtını istismar eləmək istəmirəm. Bilirəm ki, söz demək istəyən çox olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, bəyə. Qayrət hanım çox önəmli bir nöqtəyə toxundu. Doktor Cavad Heyət, yəni Bakıda yerləşmək də əslində bizim fikrimizdə, xəyalımızda olan Tövlük məhkürəsini bir daha canlandırdı və yaşatdı. Yəni, mən Cavad Heyət dünyadan gülsən günü bir yazı yazmışdım ki, bizi tövləkdirən insan. Həqiqətən də Doktor Cavad Heyət şəxsən özü mənə dedi ki, mən Ankara'da da evim var, Tehran'da da var, ama Bakı'da daha rahatlar. Bunun hem de bir siyasi, mənəvi mesajı var idi. Cavad Heyət irsini öğrenen ve Cavad Heyət irsiyle məşğul olan bizim burada alimlerimiz az değil, ama demek olar ki, ömrünün çok önemli bir hissesini Cavad Heyət irsinin öğrenilmesine həsr edən Pərvanə xanım Məmmədli bugünkü tədbirimizdə iştirak edir. Mən Pərvanə xanımla tahiş edirəm ki, Cavad Heyət yaradıcılığında, önəmli cəhətlər haqqında bizim bugünkü toplantı iştirakçılarla məlumat versin. Buyurun, Pərvanə xanım. Cavad bəyə belə bir gözəl anını demək olar ki, ilk dəfə, yəni ki, mən də təşkil ilə eləyən sizin təşkilatı onun öyrə mənim bəyəndə çox anı təşəkkürlə bildirirəm. Bilirsiniz, burada Cavad həyəti hər tərəfi tanıyanlar, xoş söz deyənlər var və olacaq. Mən onun haqqında danışmaq biraz çətindir, bilirsiniz, iki qat çətindir. Çünki mən onu Fəhd bəylə bilgilərdə tələbənin illərlə tanıyırdım, iş elə gətirmişdim. Və onunla bağlı, yəni ki, araşdırmam da, özümü tanıyanlar, yəni ki, tələbəli illərlə ki, məşğul olmuşam, diplom işi və sonra da iş elə gətirdik ki, bu iş davam elədi. Mən onun araşdırmaları ilə bağlı çox danışmayacaq, vaxtınızda çox almayacaq. Belə bir istiqdə bura gəlmişsiniz, mən qıymaq istəmirəm sizə. Bununla bağlı kitablar var, bu yaxınlarda var, çap olunacaq. Sonra ayrıca məqalələr, mən çalışacağım, yəni ki, artıq hazırlayam onları dedim. Və insan ki, onun elə tərifləri var idi ki, bizə örnək idi. Bunun haqqında mən danışmaq istəyirəm. Əvvəla sizə bir şey deyim. Cavad Heyətdən bir dəfə söhbət eləyəndə belə bir fikir söylədi ki, mən, Pərvanə qızım, mən həkiməm, kifayət qədər tanımıram. Mən bir xəstəni əməliyyat edib sevindirə bilirəm, həyata qayıtara bilirəm. Amma yazar öz yazdığından çox vaxt onlarla, yüzlərlə adama təsir eləyə bilir, onun ürəyinə girə bilir, ürəyini yaxşılaşdıra bilir, o fikirləri ilə yol tapa bilir. Və sonra da mən onu başa düşdüm, yəni ki, nə demək istəyir, yəni bu söhbət əsnasında onun ilk dəfə bilirsiniz ki, onun bu əsərləri ilk dəfə onun
Varlıq jurnalında meydana gəlmişdi. Və Varlıq jurnalının ikinci sayından başlayaraq, bax, qalın-qalın kitablar halında, əvvəlcə Tehranda çap olundu, Bakıda, Ankarada və Avropadakı soydaşlarımızın köməyi ilə kitablar çap olundu. Amma onun ilk dəfə Varlıq jurnalının birinci nömrəsi böyük şairin ölümünə səbəb olmuşdu. Bu da onun böyüklüyünü göstərirdi. Amma ikinci nömrədən başlayaraq, təsəvvür edin, bu Tehran, Ankara, Parisdə tibbi təhsil alan mükəmməl, Paris Cərrahlıq Akademiyasına üzv seçilən və İranın yeganə tibb adamı olaraq beynəlxalq aləmi təhsil edən adam birdən-birə 70-ci illərin sonunda demək olar ki, tamam, ona yad olan, tanış olmayan bir sahəyə yönəldi. Amma sizə deyim, onda bu var idi. Söhbətləriniz əsasında bunu demişdi. O Türkiyəyə yollananda birisi çox maraqlıydı. İranda birisi tüpləri necə aşağılıydılar, burada adları çəkirdi. Konsepsiyası hazırlanmışdı ki, ümumiyyətlə, türklər yəni orada yaşamayıblar və kəsrəvinin filanın orada var. Sonra bizi bunlar özünü tapmadı. Amma zaman-zaman onları qaldırırdılar bu Fanirak İranistə. Ki, bu balaca bir tayfadan da filandı. Yəni, Türkiyə gedəndə bu tələbələrin arasında gördü ki, o tamam böyük kültürü var, dili var, ədəbiyyatı var. Yəni ki, güneydəki Azərbaycanlar da oradan onlara doğmadı. Və sinandırın bu Fransa dolanında da bu türkçülükdən başladı marqlanmalar. Və o ələn fürsət düşəndən sonra başladı bu araşdırmalar. Mən qısaca bu araşdırmalarla bağlı sizə söyləyeyim. Deməli, varlıqda Azərbaycan ədəbiyyatı. Azərbaycan ədəbiyyatının bir neçə qolunu. Deməli, folklor, şifahi xalq ədəbiyyatı. Sonra klasik ədəbiyyat. Sonra türklərin kültürü. Sonra Azərbaycan dili. Yəni ki, sizə deyim, bir institutun görə biləcəyi işi gördü. Və onun ətrafında fədakar, onun ardınca gedənlər var idi. Yəni, mən onların çoxunu tanıyırsınız, vaxtınızı almaq istəmirəm. Yəni, belə bir işi İşi görə bildi. Bu nəyə görə bu işi gördü? Mən qısaca bir dənə belə tez şəklində deyim. Elə bir dövr idi ki, onda artıq deməli, Azərbaycan dilini aşağılanırdı, bu kimliyi aşağılanırdı, hətta kimliyi əlindən alınmışdı və o varlığın ilk deməli, gördüyü funksiyası da, missiyası nədən ibarət oldu? O, deməli, məktəb kimi yarananda, xalqın yaddan çıxartdığı, unutulduğu dili, mədəniyyəti, kültürü, tarixi əlindən alınmışdır. Bunları yavaş-yavaş, zaman-zaman onlara qaytardı. Və varlıq ilk növbədə təsəvvür edin bir dərslik kitabını oynadı. Sonra, çünki o zamana qədər, bu inqilaba qədər ancaq məşəd çərçivəsində danışırdı, icazə verilmir. Deməli, dili öyrətdi. Molla Nəsrəddin gördüyü işi gördü, Füyuzatın gördüyü işi gördü. Yəni, Cavad Heyət, baxmayaraq ki, özü birisi yoldaşı onun İstanbuldan idi. Yəni, belə söhbətlərimiz də olmuşdur. Danışanda o, İstanbul Türkçəsində danışırdı. Amma yazılarında, çoxlarından fərqli olaraq, təmiz Azərbaycan Türkçəsində, təmiz şivəsində qatırdı, yazırdı. Yəni, bu işə məl və doğma xalqından, ana dilində danışdı və buna öyrətdi. Sonra milli kimliyini qaytardı, dəyər verməyi öyrətdi. Özündən sonra bir nəsil yaratdı. Bir nəsil ki, artıq bu nəsildə inqilabi şuur yaratdı və onlar artıq kimdirlər, haradan gəlirlər, babaları kimdir və bunların, yəni ki, gördükləri iş indən sonra nədən ibarət olacaq. Yəni, Cavad Heyət bunları bacardı, bu işi görməyə bacardı. Sonra sizə bir şey də deyim, Cavad Heyət başdan əyana mənim üçün, bilirsiniz, bir dəniz idi, dəriyə idi. Hətta mən ona mistik bir varlıq kimi də baxırdım. Sizə bir şey deyim, mən fikirləşdim, ümumiyyətlə o kardiyoloq idi. Bilirsiniz ki, farsça ürəyə dil deyildir. Amma Azərbaycanca da dil olur. O deməli, mən belə fikirləşdim ki, bu da təsadüfü deyil. O ürəkləri sağaldı əvvəl.
yəni qəlb cərrahı idi, ürək cərrahı idi. Sonradan bu dil cərrahı, yəni xalqının itirilmiş dilini qaytarmağa başladı. Yəni bunun özündə də bir məna var. Sonra bilirsiniz, Cavad Heyət hər dəfə Bakıya gələndə həmişə mən sizə deyim, artıq mən 90-cı illərdən bu yana danışıram. Çox az az gələrdim. Çünki onun işlərindən soruşurdular. Yəni əvvəl də bu tələbəli illərdən sonra da elə oldu ki, ailəsinə də yaxın olduqlar. Soruşurdular ki, nə vaxt gələcək. Və elə olur telefonla əlaqəsə mən ona minnətdaram. Mən özümü xoşbəxt hiss edirəm ki, ilk dəfə varlığı gördüm. Mənim bu ilk dəfə kimliyimiz barədə, yəni türklərdən bağlı Sovet dövründə, 80-ci illərdə. Bu vaxt da yasal idi bilirsiniz. Sonra hətta türk adətləri, sonra təsəvvüf, yəni ki, çox şeylər, qədim türk adətləri haqqında ilk dəfə mən ona, indi Allah'a şükür hamını oxuya bilir. Bir də bir şey də deyim, onun özü elə bir ki, gələcəyə əvvəlcədən görürdü və bilirdi işlərini. O bütün o deməli yazdıqlarını silsilə-silsilə kitab halında çatdırdı. Hətta sonuncu bir, elə bir ki, tələsirdi həmişə. Sonuncu bir kitabı var idi, deməli, türk ləhcələrin tarixi ilə bağlı farsça yazmışdı. Onu xüsusi olaraq konferanslara, bəli, ünvanlamışdı. Onu da bacardı, yəni Allah imkan verdi ona, tərcüm elədi Azərbaycan türkçəsini. Və bütün kitablarını, sonra da hamısını bir yerdə, yəni bizə də, bax, indi qarşıda yübileyi gəlir 90-lı illiyi və varlığın artıq 35 illik çap olunur. İndi mən o mənim boynuma düşür, mən vaxtı ilə onun 20 illiyini araşdırıb ortalığı qoymuşam. Amma indi yəni ki, onları birləşdirib, mənə elə gəlir ki, yəni burada əlimizdən gələn çox şeylər danışa bilərik. Birisi Cavad Heyət öz fikir adamı idi, ruh adamı idi, düşüncə adamı idi. Fikri də, sözü də, qəlb, beyni də həmişə bir yerə vurdu, bir mərkəz işləyirdi. Və həmişə də o siyasət adamı deyildi. Və həmişə də o mənə bilsiz şərqdəki filosoflar xatırladırdı. İbn Sinanın, Əl-Fəradini, onlar Tusini, onlar öz işlərini, onlar da Loğman idi. Görməklə bərabər, başqa ensiklopediya biliyə malik idi. Cavad Heyət də belə idi. Bilirsiniz, arada indi, mən indi Elmlər Akademiyasında işləyirəm, elə hərdən əl yazmalardan işləyəndə elə adama rast gəlir ki, mən bunların kimliyini müəyyən eləmək istəyirəm. Və ilk növbədə Cavad Heyət mənim üçün niyə görə ağırdı, ensiklopedik biliyə malik bir adam idi və ona müraciət edirəm, bir doktor, bu adamın kimliyini, bax, deyirdi, onun soyadını dinə, deyirdi, soyadı, hansı şəhərdən deyirdi, kimlərdən oturub dururdu, o, Türkdür. Deyil, siz əminsiniz, 99%. Çünki o soyadını, biz daxı biri var idi, Eytimadur Səltənə, Həsənxan, nəysə, Marağadan idi. Marağadan 90% olaraq Türkdür. Yəni, belə-belə həmişə mənim köməyimə gəlirdi. Nə belə bir şeylə müraciət edirdi, sağ olsun. Və hər nömrəsini mənə göndərirdi. Mən də, yəni ki, xilaf çıxa bilməzdim, ona görə də mən çalışırdım, araşdırdım, ortaya qoyuldu. Cavad Heyət burada söz düşdü, deməli, siyasətlə məşğul olmadı və filosofların heç biri siyasətlə məşğul olmadı. Amma onlar lazım olan sözü siyasətsiz də deyə bilirdilər. Cavad Heyət əmişə deyirdi ki, ədəbiyyat siyasətdə deyilməyən sözü ədəbiyyatlı demək olur. Müxtəlif vasitələr və priyomlar var və öz istifadə edə bilirdi. Və varlıq kimi jurnalın 35 il çıxmağını deməli, göstəricisi oydu ki, o həm də siyasətçi, o gözəl diplomat idi və onun çıxması və o, yəni onu bacarırdı, həm yaşatmağı, həm və orada elə kəskin məqalələr çıxırdı ki, heç kim onu çıxarda bilməzdi, Tehran, yəni İranın mərkəzində çıxardırdı onları. Yəni, Azərbaycana qarşı, mən bir şeyə təsirlənirəm ki, Azərbaycan əleyhinə dünyanın hər yerində oturan pan-iranistlər, ümumiyyətlə bu ermənilərə bağlı cavabı ilk növbədə Cavad Heyət verir. Onu əvəz edən olacaq. Yəni, o, vaxtı-vaxtında onların sərqaz, faktları sevkənərək elə onları sağın qarşısında qoyurdu ki, onlar təslim olurdular. Yəni ki, belə bir işi görə bilirdim. Həmişə deyirdi ki, mən ancaq faqda sövkənirəm, bax, düşmənim də olsa, mən sözü düzü deyirsə, çünki sonradan o mənim əleyhimə çevirilə bilər o dediyim faq.
Yəni ki, biz ondan öyrənməliyik. Yəni, elə bir işləri var idi. Sözünün ağası idi. Sözündə bütöv idi. Heç vaxt yalan danışmırdı. Danışmaqdan çox işləməyi üstün verirdi və bunu əməllərində göstərirdi. Milli əqidəli ziyalı idi. Bu sözdə onu deməsə də, indiki cavanlarda milli ruh toxum əkdi, onlara aşıladı və bugün Güneydə, Allaha şükür olsun, elə bir nəsil yaranıb ki, onlar artıq demək olar ki, milləti layiqincə təmsil edirlər və gələcəkdə onlar bilər cavab heyətin, bilmirəm nə qədər də olsa, yəni ki, onu kimi gənclər də yetişə bilər. İnşallah. Yəni, mən yenə də sizə təşəkkür edirəm. Qarşıda onu bir də xatırladıram ki, 90 illiyi gəlir. Yəni ki, onu biz görürüz, onun adına layiq hazırlaşmalı, ruhu şad olsun. Bir də onu deyim ki, o insan ölmür ki, onun əsərləri yaşayır. O əsərləri yaşayır və o cismani olsa da, bizim aramızdan geçsə də, o ruh həm bizimlədir. Biz elə bugün də onun adını çəkirik və onun əsərlərinə istinad edirik. Gedir, ondan faydalanırlar. Yəni ki, ruhu şad olsun. Sağ olun, Tərəfəm. Çevrilmiş əsəri, yazılmış əsəri yalnız birdir, amma farsça əsərləri onlardan biri də Seyri Dərxarik, Zəban və Ləhcayi Turkidir. Bunu Güneydən gələndə yeganə kitab idi ki, özümlə gətirdim və əziz kitabdır, mənbə kitabdır. Yəqin ki, Azərbaycanda gələcəkdə bunun çevrilib öz türkçəmizdə də yayının şahidi olacaq. Mən çox xahiş edərdim ki, cənab professor, siz bir neçə kəlmə, cənab doktor, heyət haqqında fikirlərinizi deyəriniz. Bugünkü tədbirimizə professor Çərkət Cəfərov qatılıb. Çox sağ olun, bir daha düşünün. Bugünkü toplantı təsadüfənlər üçün Cahit Hanım bura gələndə bildim ki, bu toplantı Cahiliyyətin xatirəsində həsr olunurdu. Allah onu rəhmət eləsin. Mən öz çıxımda iki məsələyə toxunmaq istəyirəm. Birinci, Cahiliyyət Təbrizdə doğdu, Kuzey Azərbaycanda doğdu. Və onun ən ümumiyyətlə arzusu Şimali Azərbaycana gəlmək Bakı ilə tanışılmalı. Bu, haçan baş verir. Və nəcə olur ki, Cahiliyyət Azərbaycanda tanınır. İkinci məsələ, Cahiliyyət Qarra həkim və onun Azərbaycan təbabətinə nəzbəsatılır. Cahiliyyətin Azərbaycana gəlməsinin əsası 1967-ci ildə olur. Cahiliyyət Tehran Üniversitetində qərb cərrahlığı, ürək cərrahlığı ilə məşğul oldu. Orada kafirlərə bölürüydü, tədirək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 dirə
Moskvada beynəlxalq ürək yaraqlarının beynəlxalq qurulsaydı. Və Cavad Heyyət bu vaxtda Sovetlər Birliyi hökuməti bağlı bir məkan ora girib çıxmaq çox çətindir. Cavad Heyyət o qurultaya nümayəndə heyəti kimi gəlir qurultaya və Azərbaycanca Rusça bilmir, amma Rusça danışır. Qulağa çalır ki, 2-3 nəfər yaşı orada Azərbaycanca danışır. Yaxınlaşır onlara, siz Azərbaycanlısınız bəlli, başlansınız bəlli. Kimdir bu adam? Profesor Rızaif Nurəddin, mənim müəllimim və Elmi Tədqiqat, Klinik Eksperimental Təbəqat İnstitutuna rəhbər gelibdir, o dünyasını dəyişibdir, Allah onu rəhmət etsin. Cavad Heyyət ilə Nurəddin Rızaif, 67-ci il Moskvada danışılır. Nurəddin Rızaif Cavad Heyyətə Azərbaycana dəvət edir və onun vasitəsilə Cavad Heyyət Azərbaycanda tanınır. Mənim Cavad Heyyət ilə şəxsi tanışdığım isə, mənim onun haqqında çox danışırdı. Bizim mən o institutda işləyəndə gəlirdi, konferanslarda iştirak edirdi, aplod edirdi, əməliyyatlarda iştirak edirdi. Və 90-cı illərdə bir şəxsi bizim münasibətlərimiz quruldu. Cavad Heyyət Nurəddin müəllimlə gəldi bizim kadrə, mənə bizim kadrə gəldi. Gəlirdi, xəstələrə baxardı. Burada da bir belə incə bir məqam vardı. Bizim, mənim kabinetimdə bizim hər bir görüşümüzü, hər bir söhbətimizi o videoları yazdırır. Deyirdi ki, mənim İrandan bura gəlməyim izlənilir. Bilməsin, bilsinlər ki, mən Azərbaycanda başqa işlə məşğul deyil, sırf təbəqətlə məşğul. O, deməli, video yazdırdı, göndərdirdi,
Tehran'a, Tehran'da onu deməli nümayiş etdirdi. Baxın, gedib ki, həkim kimi orada fəaliyyət göstərir, siyasi bir işinə məşğul olunur. Və bir gün də maraqlandı ki, nə əməliyyatlar olur. Durduq, keçdik, palatalara gəldik. O dövrdə də yemək borusunun deməli, xəstəliklərini alırlar, mən sənə əməliyyatlar aparırdım. 200 xəstəyə baxdım ki, sizdə bu əməliyyatlar olur, dedim, əlbəttə olur. Xəstələri də gördüm. Axşam günü Cavad heyəti çağırdılar Azərbaycan televiziyasına. Və o aparıcı onun qarşısında bir sual qoydu ki, Azərbaycan təbabətini bugün siz nə cür görürsünüz? O böyük ürək açıqlığı ilə, məmuniyyətlə dedi ki, Azərbaycanın cəhərdəyə xeyrin çəkili. Bugün mən bir kafedrada olmuşam. O kafedranın rəhbəri Profesör Sərkəz Cəfarov yemək borusunun bütün xəstəliklərində hər çən gedir, kimək borusunun daralmalarıdır, divertikullarıdır, poşkasiyalı törəmələridir. Dünya standartlarına uyğun əməliyyatlar aparır. Bu Cavad heyətinin Azərbaycan tələbəsinə verdiyi deyilsidir. Cavad heyətindən bizim şəxsi söhbətlərimiz, tanışlığımız olubdu və bütün tanışlığım da deməli, Nuradiyyən Zəyiflə bir yerdə olubdu. Bugün Nuradiyyən Zəyiflə dünyasını dəyişməli olub, rəhmət eləsin. Cavad heyət dünyasını dəyişməli olub, rəhmət eləsin, bu qəbir nurla olsun. Bu iki şəxs Azərbaycan üçün, Azərbaycan tələbiyyatı üçün, Azərbaycan Cavad heyətin ədəbi, siyasi, fəaliyyət haqqında danışmaq haqqında danışmaq istəyirəm. Amma Cənubi Azərbaycanın şimalda tanınması, Şimalı Azərbaycanın Cənubda tanınmasında bu iki şəxsiyyəti böyük bir oldu. Allah həmçinə rəhmət eləsin. Çox sağ olun. Bugünkü toplantıda Cavad heyətə yaxınlı, hər zaman yaxın olub, hər zaman onunla birlikdə fikirlərini paylaşıb. Zəlimxan bəy iştirak edir. Zəlimxan bəy, buyurun siz də doktor Cavad heyət haqqında fikirlərinizi bizimlə paylaşın. Təşəkkür edirəm. Çalışacağım ki, insanlı olun. Hava çox istəyir. Bir babayla da xahiş edək gələcək, bir bura kondisioner zəzib olsun. Təbii ki, çox böyük şəxsiyyətin haqqında da danışmaq çox ciddi məsuliyyət tələb edir. Mən qısa nə edeyim, Azərbaycan türkü çox böyük baskılar içərisindədir və onun bir millət olaraq sözləşməsini əngəlləyən çox böyük güclər var. Bəzən soruşarlar, yəni klasik nümunə türk olmanın, Azərbaycan türkünün kim ola bilər? Mən tanırdım, mən oxuduğum, çox kontaktda olduğum böyük şəxsiyyətlər olub. Əlbəz Əcbən adını buradan çəkə bilərəm. Bir gerçək türk işlə baxdiyən olar. O cümlədən ikinci Cavad heyətin adını çəkə bilərəm ki, Azərbaycan türkü bu cür olur. İntellekti ilə, davranışı ilə, geyim keçimi ilə, ədəb əhkəmi ilə, oturuşu ilə, milliliyi bəşəri dəyərlərlə uzlaşdırması ilə, əxlaqı ilə, dözümlülüyü ilə, təvəzzükarlığı ilə, mən eləyə çox klasik nümunədir, yəni türk dediyimiz Azərbaycan türkü obrazlarından ən yüksək planlardan biri Cavad heyətdir. Cavad heyət teokratik bir rejimin içərisində Azərbaycan türkçəsinin, Azərbaycan türkünün ucalığını sübut edə bildi. Həm də çox böyük sadəliyi ilə ucalığın nə olduğunu təsdiq edə bildi. Yəni biz də sovet insanları daha çox despotik bir düşüncəyə meyilliyik. Gücülüyə vurana deyirik, söylənə deyirik, cəza verənə deyirik. Amma Cavad heyətdə sübut edir ki, gücülülük sadəliyin məhsuludur, təvəzzükarlığın məhsuludur, millətə sevginin fəlsəfəsində olur. Mən də həkiməm. Yəni, həkimin ruh adamı olmayanından həkim olmaz. Doktor bilənlərin təsdiqlər deyək. Yəni, xəstənin ruhunun içinə girmədiksə və onun özü olmadıqsa, onun ağrısını duymadıqsa, yaş həkim onu bilməyəcəksə. Cavad heyət bütün hallarda cəmiyyət üçün bir ruhani bir dünya ilə kimsə onunla əyləşib, yarım saat, bir saat ünsiyyətdən sonra məmnun çıxmanı hal ola bilməz.
O yalnız məmnun olur, o yalnız güc alır. Və ən sonlarına qədər də o gün verməyə bildir. Mən Cavad Heyətdən çox müsiyyətlərimiz olur. Azərbaycan cəmiyyətində bir qütübləşmə var. Nə qədər acı olsa da, kifayət qədər ağır bir dövrlər yaşayırıq. Ətrafında Azərbaycanın çox gedir, prosesler gedir. Cavad Heyət heç zaman aşırı düşüncəni qəbul eləmədi. Aşırı düşüncənin ağırlığı üstələyəcəyini qorxurdu. Və Azərbaycan insanının ən böyük silahı onun ağırlığı olmasıdır. Yəni biz emosiyaları önə verəriksə, meydanlara verəcəksə, daha çox qışqıracaqsə, daha çox təlqinçiliklə məşğul olacaqsə, o dərəcədə rəqiblər, düşmənlər sinəcək və aşırı düşüncənin əleyhinəyidir. Və o cümlədən qütübləşmənin əleyhinəyidir. Və Cavad Heyət nə qədər siyasi partiyanın üzvü olmasa da, heç bir qütbdə olmasa da, həm də böyük siyasətin içindəyir. O netli hər bir hərəkətin içərisində böyük siyasət var idi. Ki, Azərbaycan, bəzi halda mən özüm aşırı deyim, bir 30-dən boyanan hərəkət insanı olaraq qışqırtlardan qorxuram. Qorxuram. Qışqıran insanların səniyyətinə inanmıram. Süni görüntülər göstərib, gəlin, kəllə vurmaqdan tutmuş nələrə qədər qəbul eləmirəm. Eləmirəm də, bu niyə göstərməlisən, eləmək lazımdır onlar. O qütbləşmə onun siyasi partiyalara getməsinin səbəbi idi, qütbləşmədən çəkindiyi üçün ki, bu millətin bütövlük yollarına aramaq lazımdır. Bəlkə də biz onun dəfnində xeyli təzaddanlar yaşadıq. Narahatçılığımızı ifadə elədik. Görəsən, o böyükdən hər bir kişinin cənazəsinin dağlaşır, başı daha da idi. Bir başqaları canamazı durmalı, mənə verməli. Və hətta Azərbaycan dövlətinin siyasi rəhbərliyi harada idi? Cavad Heyətlər kütləvidir mi? 10 minlərdir mi? Onlar təhlərdir. Əgər Aşqırək əməliyyatını, doktor Mümət istəyif eləyərək, ola bilər Azərbaycanda, Azərbaycan türkünün ilk Aşıqa ürək əməliyyətini işitir. Tün şərtdə. Yəni, ən azı bu dəyərləndirməli ki, bu millətimizin istimasıdır. O da nə ilə bağlıydı? Biz teokratik rejimdən danışdıq, bir də avtoritar rejimdən danışaq. O da deyir ki, mənə əl çalıb, hər ikisi ilə deyir. Mövqi müəyyən elə. O ruslar demiş, afridilis, pari. Müəyyən elə də mənim yanımdadırsa, qırmızı xəttim buradırsa, bunun ayağını basırsansa, İstəyirsən, o birinci olmasın, o biri fərqli xəbanda basıraraq. Yəni, bunlar Cavad Heyət onlara getmədi. Cavad Heyət həm də o insanların, o qüvvələrlə də daha sıx kontakta önəm verildi. Müsiyyətdən qaçmadı. Bütün çağırışlara gəldi. Mənimizin Borçan Cəmiyyətinin sədri olaraq bir neçə tədbirlərimiz olur ki, çox böyük məmnuniyyətlə gəlib. Hətta çox biraz rahatam, məmnunam ki, o nənəməyinə bu cüzü bir ödülümüzdə 2011-ci ildə Zahid Xəlil, Akademik Zahid Xəlil mükafat təhsil eləmişik Türkiyə, Türk Dünyası Hizmət Ödülüdür. Onu Güney Azərbaycandan alan bir kişi oldu. Və heç kim də onun əleyhinə danışmadı ki, niyə verirdiniz onu? Ona görə ki, hamının içərisində idi, hamının... Və 2013-cü ildə, axırıncı dekabr ayının 25-ində ilin şərəf medalyonu verdik. Və çox böyük məmnuniyyətlə, yəni onun deyildi və bizə məsələ Borçalıda olmamışdı. Amma Borçalın elə bir ki, olub və xərdəsində elə gözəl danışır. Hətta bir şəkil var, Telman Əliyev, Profesor Telman Əliyev ilə Savalan dağının ətrafında durub və o Borçalıdan danışırlar, mən də böyüklərində dururam. Borçalı nədir və Türk dinəsinin hansı rolları oynayıb bilər və bu dərəcədə incə bir məqamlara qədər bilik sahibidir. Bizim nə olacaq, mən bundan sonraki dönəm üçün təbii ki, Cavad Heyət və böyük yuhalar öyrənilməlidir və bizim siyasətimizdə kifayət qədər qütübləşən və qütübləşməkdə davam edən cəmiyyətdə uzlaşma nöqtələrini tapmaq üçün enerjimizi, resurslarımızı millətin bütövlüyünə, dövlətin bütövlüyünə, demokratikləşməsinə yönəltmək üçün Cavad Heyət istəyirəməlidir və gənclərimizə çatdırılmalıdır. Məsələn, bir gün ilk tədbirdir, mən təşəkkür edirəm təşkilatçılara.
anım tədbirləri çox olacaq, yübleylər olacaq. Əmali Cavad Deyyət mərkəzinin, onun irsini araşdıran, sistemləşdirən bir mərkəzin qurulmasına ehtiyac var və alimlərimiz, o tədqiq edənlər, yaxınlarının iştirakı ilə belə bir mərkəz təhsil etmək üzərində düşünmək olar ki, o da təşəbbüslərdən biri olsun. Təşəkkür edirəm, uğurlar olsun. Çox sağ olun, Cəhətlan bəy. Bugün bu toplantıya, bu anım mərasiminə bizim çox hörmətli təşkilat rəhbərlərimiz də qatılıblar. Mən çox istəyərdim ki, öncə Sərdar bəyə eşidək, sonra İlhamiyyə xanım burada 125-lər klubunun sədri iştirak edir. Buyurun Sərdar bəy. Sərdar bəy həmişə unikal fikirləri ilə. Buyurun. Amma burada dediğim fikirlər bir çoxu yanlışdır. Məşruqlərdən bağlı, bilgi məsələrdən bağlı. Ona görə də mübahisə edəmiyyəm. Azərbaycanda bilirsiniz, bir çox problemlərimiz var. Bir çox sahədə, mədəniyyət sahəsində, tarix sahəsində, elm sahəsində, siyasətdə, coğrafi məsələlərdə. Amma bir dənə başlıca problemimiz var. O da Azərbaycanın milli elita problemidir. İstər Rus hökuməti, istərsə də İranda bu iki dövlətin bir dənə siyasət olur. Elitanı məhv eləmək, milli elitanı məhv eləmək, ya bir özlərinə idarə olunan, nəzarət olunan bir elit ortalığa qoymaq, ya da ki, ümumiyyətlə, elitasız bir kavga çevirmək. O xalqları, millətlərin ki, elitası yoxdur, o xalqlar tarixi vəzifələri yenə etdirə bilməzdir. Əslində, baxsan, Cavad Heyyət, məsələn, ədəbiyyat sahəsində nailiyyətlərindən ayrıca, Cavad Heyyətdir, böyük bir ədəbiyyatçılarımız var. Dilçilərimiz var. Cənubi Azərbaycanda kifayət qədər fədakar insan, amma bir vaxt görürük ki, məsələn, Cavad Heyyət özü tutduğu mövqəsində baxmayaraq, özünün məşğuliyyətindən baxmayaraq, könüllü şəkildə, məsələn, bir dilçiliyin üstün direktoru olsaydı, minlər kitab yazılırdı, bu dəhmət olmadı, amma könüllü şəkildə bir insan millətinin bir problemini götürüb onu yuxarı qaldırırsa, onunla məşğul olsa, əsas bax, elitə budur. Millətin ən ciddi problemlərini, əsas xidmət budur. Yəni, demokratiyada belə bir anlayış var. Deyək ki, demokratik cəmiyyət başqa cəmiyyətdən nə fərqlənir? Demokratiyada insanlar öz üzərlərinə götürürlər səlahiyyəti və buna da uyğun məsuliyyəti, amma başqa cəmiyyətdə kimisə üstündə qoyurlar. O zaman iş produktiv olur ki, o adam özü öz üzərinə götürür bir işi. Bir Cavad Heyyətin bütün bu qabiliyyəti, bütün bu millət qarşısında xidməti bundan ibarətdir ki, öz üzərinə bir ciddi bir iş götürür. Xüsusən İranda bu cürə fəaliyyət göstərir. Biz hamımız bilir, kəsrərliyin tüqrən elədiyi bir dövrdür. Alternativ kimi orada dövlət siyasəti idi kəsrərliyik. Bu da özü müstəqil bir siyasət kimi çıxdı onun qabağına. Tamamilə bizim güya fars olmağımız və s. bu kimi anlayışların hamısını yeni yeksən əldi, məhv elədi. Biz açıq deyim ki, bizim özümüz də Cavad Heyyətin ruhu ilə böyümüşük. Şəxsən, mən özüm də Cavad Heyyətlə erkən vaxtlarını tanımışam. Burada profesor da dedi, bu barədə biz Topçubaşovla da görüşmüşdür. Topçubaşovda, Mustafa Topçubaşovda Cavad Heyyətlə bağlı şəxsən bizə leksiya oxuyum, onda Cavad Heyyətlə bağlı demişdir. Çox görüşlər də çox qəribə bir şəkildə keçmişdi. Sonradan doğrudan da Cənubla Şimalın yaxınlaşmasında bizim ziyalarında çox böyük rolu olmuşdu. Xudu Məhmədov, əksinə Nuradınızda təhdi edildi. Orada bir neçə nəfə vardı, Bəxtər Vahabzərdə, Xudu Məhmədov. Bunlar bir Cənubi Şimalı Azərbaycanda bir elitə yaratmaq istəyirdilər, milli elitə yaratmaq istəyirdilər. Sonra hükumətdə buna imkan verdi, birini oradan verdi, birini ad verildi, belə yoluna parçalı davranırdı. Çox böyük xidmətləri olub. Millətimiz minnətdar ola biləcəyi şəxsiyyətlərdən biridir. Mən, məsələn, Cavad Heyyəti təxminən Zərdabi kimi, Cəlman Məhquzadə kimi, bu səviyyəli adamlar kimi görürəm ki, onlar da o vaxtı öz imkanları ilə, öz təşəbbüsləri ilə millətin çox ciddi problemlərini çiğinlərinə götürmüşlər, həll eləməyə çalışırdı. Bu dəli bəyüsün izələrini alıb çəkildi. Bir dəfə mənə deyildi ki, niyə sən həkimsin siyasətdəsən? Azərbaycan tarixinə biz baxsaq, bu həkimlərin Azərbaycan xalqı qarşısında xidmətləri həddən artıq böyük olur. Sovet hökuməti vaxtda 3-4 dənə mərkəz burdan gəldi olur, ikisi həkim olur.
sonrakı dövrdə də həqiqətən də çox elə komünistlər tərəfindən həkim, hələdə Qarayıcılarımız həkim olub. Yəni, hər iki tərəfdən həkimlər aktiv işlər gəlib, o da peşəsinin xarakterindən bağlıdır. Mən çox təəssüf edirəm ki, Azərbaycan hökuməti çox düzgün qiymətləndirmədi Cavad Heyətin xidmətini, millət qarşısında xidmətini. Amma hər halda millət onu, bəlkə də Cavad Vəndə fikirləşmirdi ki, o nəsə bir iş eləsin ki, kimsə ona qiymət versin. Yəni, faktiki olaraq, təmənnasız bir xidmət göstərmişdi. Bu təmənnasız xidmətinə görə Cavad Heyət Azərbaycan tarixində qalacaq. Və böyük bir nəsillərin tərbiyə olunmasında ən azı ruhu ilə iştirak edəcək. Xüsusən Cənubi Azərbaycanla Şimali Azərbaycan əlaqələrinin yaradılması baxımından, xüsusən o cürə bir şəraitdə bizim Azərbaycanda nə var? Dilçilikdən danışmaq və s. o qədər də çətinlikdir. İranda bu məsələləri qaldırmaq çox ciddi bir məsələdir. Çünki əslində asimilasiya siyasətinə qarşı çıxış edirdi. Bu özü siyasətçi idi. Tipik siyasətçi o. Bir partiyanın üzvü kimi yox, bir şey yox. Dilçi kimi amma siyasət apar. Çünki İranın nə rəsmi dövlət siyasətidir? Asimilasiya eləmək, türkləri da əritmək, etnos kimi yox eləmək, dilləri məhv eləmək. Təqlidə çıxmışdı, dedi, belə şey yox. Özü Teheranda, o arının yuvasında. Mən bir şey deyim, bu... Yasaman xanım, söhbətimizə aid etdi yoxdur, alibi ilə bağlıdırım. Bu yasında da bir Amerikan alibinin kitabını okuyor, Hepburn. O gizli təşkilatlar haqqında, masonların zaten. O da yazır ki, alimlər türklər və Qafqaz xalqları. O deyir ki, rəngi qarı olan, məsələn, deyirlər, Hindistandır yuvarı, deyir ki, heç ürün ola bilməz. Arilər deyir ki, o, onun kitabında arı kimi verir Qafqazı və türkləri. Bu da sizin üçün təzə bir konsepsiya ki, bir tanış sizə yox, biləsiniz. Mənə də gəlir ki, bu tədbirə doğrudan davam etdirməli, seriyə xarakter daşımalıdır. Bu həm də Cavad Heyətin Cənubi Azərbaycanda yolunu davam elətdirən adamlara bir mənəvi dəstəkdir. Yəni, bilməlidirlər ki, xalq üçün, millət üçün çalışan insanlar yaddan çıxmıyıb, onları unudulmuyub. Yəni, bir məktəb kimi də davam etdirməlidir. Bir daha rəhmət bilirəm, belə hesab edirəm ki, fəxr eləməliyik ki, bizim həqiqətən də bu cürə insanlarımız olub, aqsaqqallarımız olub, elitamız olub. Şimali Azərbaycanda da gələk Cavad Heyətin yolunu davam etdirən insanlar yetişsin. Sağ olun. Çox sağ olun. Çox sağ olun, Cavad. Buyurun. 125-lər siyasi klubunun sədri Tamiyyə Rıza və Tanrı jurnalistiyyə. Təşəkkür edirəm söz verdiyinizə görə. Əslində, dəyərli alimlərimizdən sonra Cavad Heyət barədə söz demək mənə bir qədər çəkildi. Çünki həyatda onunla tanışlıq, xoşbəxtliyim mənə qismət olmuyor. Və bugün sizlərə çox minnətdaram ki, məhz onu tanıtmaq missiyasını siz kifayət qədər keyfiyyətli şəkildə həyata keçirdirsiniz. Amma bu kifayət deyil. Yəni, mən düşünürəm ki, Cavad Heyəti hələ bizim cəmiyyətimiz yaxşı tanımır. Mən sadəcə öz təsiratlarımı, ümumiyyətlə Cavad Heyət şəxsiyyəti barədə fikirlərimi sizinlə paylaşmaq istəyirəm. Düşünürəm ki, Azərbaycan üçün Cavad Heyət itkisi çox ağır bir itkidir. Yəni, ümumiyyətlə şəxsiyyətimizdə yaşadığımız bir zamanda Cavad Heyət kimi şəxsiyyətin itirilməsi həqiqətən də, necə deyirlər, bizdən getdi. Bugün Zəlmxan bəyin də fikirlərində, Sərdar bəyin də fikirlərində oldu ki, müəyyən qədər giley güzəl, kifayət qədər layiqli şəkildə bəlkə də onu yola salmadıq deyə bir fikirlər səsləndi. Amma mən düşünürəm ki, yox. Elə həqiqətən də Cavad Heyətin haqq etdiyi bir şəkildə oldu. Heç bir siyasi spekulyasiyalara yol vermədən, heç bir belə deyək, şov xarakterli tədbirlər etmədən, məhz səmimi insanların əhatəsində onun dəfn törəni də həyata keçirildi və onun, bax, belə anım tədbirləri də həyata keçirildi. Baxın, indi istinin yəni belə bir vaxtında bu qədər insana bir yerə toplamaq, toplayıb da bir saatdan artıq bir yerdə saxlamaq əslində çox çətin bir məsələdir. Bu, düşünürəm ki, sırf onun şəxsiyyətinə olan maraqdan, hörmətdən, ehtiramdan irəli gələn bir məsələdir. Cavad Heyət adı ilə mənim ilk tanışlığım evimizdə qalaq-qalaq dərgiləri görəndə sual etmişdi. Mən Qafar kəndinin yəni, gəldiyəm, o bu dərgiləri hər ay alırdı. Və onu ilk dəfə soruşdum ki, bu nə dərgilərdir və o zaman Varlıq dərgisi, yəni bizdə olan dərgilər ərəb əlifbasından idi, amma türk dilində olduğunu da bildim. Sadəcə oxuya bilmədiyimdən ümumi məlumatı məhz rəhmətli Qafar kəndindən, Profesor Qafar kəndindən aldım. Və anladım ki, demək, Cavad Heyət sadəcə bizim fizikləri,
varlığımızın keşiyində duran bir insan deyil. Yəni, qəlb cərrahı kimi, bir həkim kimi, bir dəyərli təbib kimi yox, həmçinin bizim mənəvi varlığımızın da keşiyində duran bir şəxs olub. Bugün onun türkologiya verdiyi, türkçülüyə verdiyi töhfələrdən söhbət getdi. Sərvər bəy dedi ki, bəlkə də bir türkologiya elmi miqyasından ona baxsaq, bəlkə də elə də önəmli bir töhfələr deyil. Yəni, mən düşünürəm ki, məhz önəmli töhfələrdir. Çünki o özü verdiyi müsahibələrində nə qədər bu sahədə kompetent bir insan olduğunu. Sözsüz ki, bu siyasi bir addım idi. Azərbaycan kimliyini qorumaq, Yasəmən xanım demişkən, Azərbaycan kimliyini orada yaşatmaq, bərpa etmək misiyası güdürdü özündə. Amma bu sahəni çox dərindən bilirdi. Müqayisəli dilçiliyi, tarixi dilçiliyi nöqtəyi nəzərindən gətirdiyi misallar, örnəklər bunu bir daha göstərir ki, məhz dil vasitəsilə müxtəlif türk xalqlarının gəldiyi yol, onun tarixi keçmişi izlənilə bilər və sırf bugün bizim coğrafi və siyasi coğrafi var olmağımızın da əsasını, yəni əsaslandırılması üçün xeyli faktlar məhz bizim dilimizin, dilimizdən gələn faktlardır və buna istinad etmək lazımdır və vacibdir. Və sonunda məni yəni, incidən bir məqam haqqında danışmaq istəyirəm. Mən özüm filoloji təhsil almışam və filologiya fakültəsində tarixi, ümumiyyətlə, türkologiya, dilçiliyə xüsusi maraqım olub. Amma bununla yanaşı təhsil aldığım illər ərzində bir dəfə də Cavad Heyətin adı nə dərsliklərdə, nə proqramda rastıma çıxmayıb. Düzdür, mən Sovet dövründə təhsil almışam, o dönəmdən çox vaxt keçib və bilmək istərdim, bəli, bilmək istərdim bizim hörmətli alimlərimizdən soruşmaq istərdim ki, bugün də vəziyyət belədir mi? Mən nəinki tutaq ki, ali məktəblərin filoloji proqramlarında, mən çox istəyərdim ki, bir şəxsiyyət olaraq, yəni tarixi bir şəxsiyyət olaraq Cavad Heyətin adı məhz orta məktəb dərsliklərində və proqramlarında bizim balalarımıza tanıdılsın, çünki onu tanımağa dəyər. Və bayaq bura gəlməmişdən qabaq onun müsahibəsini oxudum, sanki onun səsini eşitdim. O qədər gözəl, sadə türkçədə və səmimi danışırdı, vermişdi o müsahibəni. Həqiqətən də çox üzüldüm ki, mən onun həyatda ondan üzbə-üz oturub söhbət etməmişim. Əslində cəhdlərim olub, sadəcə səhətinin yaxşı olmadığı vaxtlara təsadüf elədiyindən bəxtim gətirmədi. Və orada müsahibəsində deyir ki, Füzulidən sitat gətirir, onu mən təkrarlamayacağım, çünki bilmirəm. Amma məzmunu belədir ki, həyatda nə edirsən elə, eşqlə, sevgi ilə et, yalnız o zaman uğur yəni sənin nəsibin olacaqdır və o doğrudan da etdiyi hər bir işi sevgi ilə, eşq ilə etmişdi. Allah ona rəhmət eləsin və Allah bizə də deyərlər bir təpər, biraz qeyrət sözünü demək istəyirəm, qorxum biraz ki, onun səslənər, onun irsini yaşatmaq, tanıtmaq üçün bəli bizə daha çox hə. Təpər də, qeyrət də, hidayət də, yəni bunları nəsib eləsin. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, mən çox yormaq istəmirik hər halda insanları. Buyurun, Tərəfan Bey, təşəkkür edirəm. Bugünkü tədbirimizdə çox hörmətli diplomatımız iştirak edir, Səməd müəllim. Əgər bir neçə kəlmə çox xahiş edirəm ki, çıxış eləyəndə 3-4 dəqiqə ərzində öz fikirlərini, xatirələrini bildirsinlər. Çıxış etmək istəyənlər çoxdur bugünkü tədbirimizdə. Çox sağ ol, Səməd bəy. Mən də əvvəl üçün təşəkkür edirəm, söz verdiyiniz üçün də təşəkkür edirəm. Sizin də hamısı salamlayıram və bura Cavad Heyəti sevənlər toplaşıb sözsüz ki, qeyd olundu, hava bu cür. Yəni, belə bir şəraitdə, amma saatlar ötürüb, hava bir bildirdi. Mən qismət olub, yəni Cavad Heyəti mən 79-cu ildən tanımışam. Necə tanımışam? Şərqşünaslığı qurtarmışam, Farsi şöbəsini qurtarmışam və Fars dilini də belə demək olub, ciddi edirsinə deyək, çox yaxşıdır. Yəni, bəlkə Farsın özündən də sözü ki, təhsil almış Farsdan gedir söhbət. Yəni, bizdə də Azərbaycan dilini hamı yaxşı bilmir ki, yəni o mənada deyirəm. Yəni, oxumuşam, öyrənmişəm və varlıq jurnalında ilk növləsi mənim əlimə düşəndə bu mənim üçün böyük bir dünyaydı. Sözü ki, birinci gördüyüm qəzet, Ulduz qəzeti olubdu, Fars-Azərbaycan dilində. İkinci gördüyüm Çənlibel qəzeti olubdu, sonra isə varlığı görmüşəm. Və o gündən də mən Cavad Heyət tanımışam. Necə ələ gəlib filan bir davul var, Dilan Mazərnəşin çayxanasında, o belərdir mənə.
Və bundan sonra da yazdığım, yəni 79-da da Şərqşünasın üstündə işə girmişəm və yazdığım ilk məqalədə İran inqilabında Azərbaycan dili mətbuatı 78-79-da. Və varlıq məni niyə tutdu? Varlıqda yazırdı ki, yəni İranın bəlkə onu da bilmirəm, dəqiqimi deyəsəm, özüm tarixçiyəm və Güney Azərbaycan şöbəsində çalışan 79-da İranın konstitusiyası qəbul oldu. Və orada mühüm olan iki maddə, biri 15-ci maddədir ki, yalnız iqtidai səviyyədə İran deməli, xalqlar üçün, yəni milli azıqlar üçün öz ana dilini öyrənməyə icazə verilir. Bir də mətbuatdan ana dilini istifadə edilməyə, mətbuat buraxa bilər. İkinci mühüm maddə, 9-cu maddədir ki, qanun qarşısında dilindən, irqindən, milliyyətdən sonra ham bərabər hesab olunur. Yəni, bunlar çox mühüm qanunlar idi və cavadiyyət də 1979-cu il aprelin 21-də çap elədiyi varlığın birinci nömrəsində həmin 15-ci maddə ruhunda bir yazı, bir şuar kimi bir şey verir ki, yəni biz sözsüz ki, öz ana dilimizi ehtiva eləməklə yanaşıb, hamının, yəni Kürdüz və Bəlucun da filan da milli hüquqları tanıyırıq və onların inkişafı üçün var. Bunu mən sonra qismət oldu cavadiyyətlə görüşəndən sonra bölüşdük. Deməli, 1945-46-lər hərəkatı qalib gələndə Seyid Cəfər Pişəvəri hökumətin rəhbəri BMT-yə bir yenə bəyanat göndər. Və o zaman istəyir ki, BMT Azərbaycan Milli Hökumətini tanısın. Və Qavam Səltənə 46-cı ilin aprelində Sovet hökumətlə neft müqabiləsini artıq həll edib imzalayanda Seyid Cəfər Pişəvəri başa düşdü ki, çünki mayın 8-də Stalin'a bir məktub göndərdi. Yazdı ki, sənə dünya inqilabının piyaliyyələri siz inqilabda yetişməyib. Dünya inqilabı marxistləri gözləyib, bütün dünyada yetişməliyi sonra baş verməli. Var, Rus edin, başqa bir şey edirkən, zəif halqa filan, neysə, Vladimir'ə bilirsiniz. Və Stalin bu məktubundan sonra Pişəvəri başa düşdü ki, hər şey neftin üzərində qurulubdu. Və 31 mayda bütün İran xalqına və dünyaya bəyanat verdi ki, Azərbaycan İranın ayrılmaz tərkib hissəsi, yəni Güney Azərbaycan nəzərdə tuturdu. Və başa düşdü ki, İran xalqlarından ayrı hərəkət eləmək olmaz. Çünki bunu bütün İran xalqları bu demokratik hərəkəti müdafiə etməlidir. Və birinci dəfə də Şahın Tehrana çağıranda bütün İran qəzetləri yazırdı ki, biz Pişəvərinin yerinə olsaydık. Yəni, biz bütün İran xalqları üçün demokratiya istəyərdik. Bunları niyə deyirəm? Bu da həmin Güney Azərbaycanda Milli Hökumətin məğlubiyyətinin tarix siyasi qiymətli ki, bunu mən ilk dəfə mən öz kitabımda yazmışam, öz əsərimdə yazmışam. Və ilk dəfə də Türkiyədə 90-cı ildə birinci millət arası Böyük Azərbaycan Kongresində mən bunu bəyan eləmişəm. Yəni buna qədər bunu heç kim deyə bilməz ki, hadisə yazılıb bir elmi tədqiqat əsərində falan. Və bütün bunlara görə mən ilk dəfə cavadiyyətlə görüşəndə deyəndə mən falan kəsəm, o məni dost kimi alacaqlardı. Və sonrakı illərdə də Sərhəddin yanındadır. Bir dəfə Azərbaycanın milli günüydü. Cavadiyyət çıxış edildi ki, biz öz rezidensiyamızda, yəni səhvinin rezidensiyasında bunu qeyd edirdik. Dedim, mənim dostum Səməd Bayramçı, sonra yaxınlaşdım doktor, axı mən o dostlara görə çox zamanam filan, o bıçaqlayan dərmiş adam beri əhkidən sonra da bir alnından öpərdi. Dedi, yox, sən mənim dostumsan ona görə ki, sənin yazılarını mən də görmüşəm, xoşuma gəlir. Və həmin Seyid Cəfər Pişəvəri ilə bağlı da o heç vaxt istəmirdi ki, həmin yenə də o taktika səhv olsun. Ona görə də bütün İran xalqları üçün azadlıq istəyirdi. O deyirdi ki, Azərbaycanın azadlığı İranda bununla bağlı. Gərək hamı bir-birinin hüququnu tanısın ki, bir-birini müdafiə etsin və bu bəladan çıxaq. Ona görə də deyirdi, mən fəxr edirəm ki, vətənim İrandır, özüm də Türkiyəm. Bunun əsas şüarı idi. Mən sadəcə onun simasını tanıtmaq istəyirəm ki, istəyirəm qısa bir neçə gəlmə. Biz 92-ci ildə Nəsib Nəsibzadə, Nəsib Nəsibli, mən və Həsən Əli Bəyli professor. Tehranda dekabr ayının 8-də endik, bizi İran padişahı qarşıladı, oteldə yerləşdirdi, Azadlıq otelində, Azadlıq otelində və bundan da növbəti gün tətil günüydü, yəni istirahət günüydü və bir gün sonra Cavadiyyət gəldi otelə. Dördün Cavadiyyət. Yəni çox adamlar çəkinirdi, deyək ziyalılar da bilirdi, çox adamlar bilirdi, səhvəl yazıb və bir sarıdaydı. Hamı ehtiyat edirdi, öz mövqeyindən falan, Cavadiyyət gəldi. Bizi 34 öz maşınla bir Peugeot maşını ayırdı. Dedim, mən sizə aparam nahara. Və elə bir yerə aparıram ki, oradakı insanların da ürəyi şad olsun. Bu kimdir? Bu Əli Bors restoranıdır, mütəhərri xiyaban deyilən bir yerdədir. Dedi o, qürbətdə yaşayan insanlardır. Bunlar Gədəbəydən gəldi, bunlar Gədəbəydən. Bizi apardı oraya.
Bacavatiyyət vaxtı ki, biz cavanıq, 35-36 yaşımız var idi. Təcrübəmiz var idi sözsüz ki. Mən ondan öncə Əfqanistanda işləmişdim, yəni Sovet diplomatı. Və cavatiyyət bizi beləcə başa salırdı, istiqamətləndirirdi ki, sizin əsas işiniz, direktivləriniz necə olmalıdır? İkinci, maşını sürüb bizə aparanda gördüm, əlində əlcək var. Dedim ki, doktor, niyə əlcək takırsınız? Yəni, maşının rolu çox yumuşaq üstündə. Dedi ki, mən həkiməm, mən bunları demək istəyirəm sadəcə bəzi şeylər. Dedi, mən əlimin dərisi xarab olmamalıdır. Yəni, mən əməliyyat eləyəndə onlar mühümdür, hissiyatım yaxşı olmalıdır filan. Bu da mənə tutdu. Sonra ki, də sözsüz cavatiyyət simasını öyrənmək üçün bildik ki, 62-ci ildə ilk dəfə İranda açıq ürək əməliyyatı deyilir. Və 68-ci ildə ilk dəfə böyrək köçürülür. Və 12 ildə bayaq burada qeyd elədilər. Mən təşəkkür edirəm hamısına və professor da qeyd elədi. Və Danışı Pezeşki Tibb Elmi Jurnalının həm redaktoru olasam və onlarla da dərslik yazıbdır. Bu gün də bu dərsliklər əsasında tələbələr elm öyrənir. Və eyni zamanda, burada qeyd olunur ki, Paris Cərrahlar Akademiyasının üzvüdür, özlə hər üzvü, bu heç. Amma eyni zamanda Beynəlxalq Cərrahlar Birliyi var. Cavatiyyət özü mənədir ki, mən İrandan onun nümayəndəsiyim. Bu da tamam, böyük bir deməli, ehtimal dövlət tərəfində göstərdir. Bir də maraqlı cəhətdə, bu gün İranda bir dənə rəsmi qəzet Fars dilində Cavatiyyətin ölümü haqqında, Cavatiyyət haqqında bir şey yazmış. Yəni, yeni bir jurnalist, amma Cavatiyyət 79-cu ildə Bakılı olanda Əlisa Sərrafi həbs olmuşdu, jurnalist idi və redaktor idi. Cavatiyyət buradan Bakıdan İran səfirliyi vasitəsilə bir dənə məktub yazdı Xomeyniyə üzr istəyirəm o zaman bugün. Xomeynidən xahiş edir ki, onu azad eləsinlər. Xomeyni onu azad elətdirdi. İran inqilabının ilk lideri. Və sonraki mərhələdə Xomeyni Cavatiyyəti qəbul edir. Bunu öz deyibdir. Yəni, mən Cavatiyyətlə, yenə deyək də, dəfələrlə yox, çox uzun illər bir yerdə olmuşlar, belə deyək. Səfirliyə gəlmədik, Səddərdin özü ilə. Yəni, həftədə heç olmasa, bir-iki dəfə ilə olardı ki, bəlkə də hər ülkələr. Və bir şuar var ki, səfirliyin qapısını Səddərdin bəy özü bilir, bunlardan hamısını o rəhbərliyidir. O qapı onun üçün açıq idi. Heç bir sual zəbə, dədə gəlir, dədəmiz gəlir, qutarlı, millətin dədəsi gəlir. Və Xomeyni onu qəbul edəndə, görüşür cavab edəndə, Xomeyni, yəni bu elə belə adil səviyyə deyil, onun atasının fəaliyyətindən, belə deyək də cavab edir, yad elədi və razılıq elədi. Kim idi atası? Atası bir ruhani idi əslində, müştəhid idi, Azərbaycan müştəhid idi, Əli Şəriyyət, Əli Heyyət. Heyyət də harman ləqəb gəlib bunlara. Sadəcə o Nəcəf mövzəsindən gələn bir heyyət ki, gəldi, burada danışıldı, amma Cavatiyyətin məşrutiyyə heç bir dəxili yoxdur. Yəni, məşrutiyyədən sonraki dövrdə, Rızaşah hakimiyyətə gələndə də olubdur. Yəni, o Rızaşah pəhləvlər artıq sülaləsi hakimiyyətə gələndə də olubdur. Onun həmin heyyətin başında gələn Əli, deyək ki, atası, orada bir danışıq apar, bir diplomatik körpü yaradır hökumətlə, xalq arasında və nəticədə çox müsbət olur. Və xalq həmişə o heyyəti yad edir ki, bura heyyət gəlmişdi. Heyyət gəlmişdi, o familiyə keçir bunun adına. Olur Əli heyyət. Tamam, Cavatiyyətin familiyası belə yaradır. Yəni, nəsli familiyə deyil. İftixari, fəxri, xidmət familiyasıdır, belə deyil. Qazanmış. Bəli, qazanılmış familiyadır. Bir də Cavatiyyət siyasətlə məşğul olur. Yəni, kürsünlə danışmadan burada kifayət qədər deyildir, nələri var. Və o, mən onun bir məqaləsini tərcüm eləmişəm. Nasionalizm və arxaizm pərəstlik kultu İranda. Və Təbriz Bakı jurnalında da çap olunubdur, yazılıb orada, çevirən doktor bayramızda filan. Mən bunu niyə edəm? Cavatiyyət o farsça çıxmışdı varlıqda. O dedi ki, bu məqalə mənim yaradcılığımın məzmunu və zirvəsidir, konspektidir. Mən nə eləmişəmsə, milli məsələdə. Mən onu oturdum, mən təkid eləməmişəm, 4 nəfər eləmişdim. Cavatiyyət mənim tərcüməmi seçdi və varlıq şurlandı, redaktor rəf-rəf uçdu, gəldi Bakıya, oteldə qaldı, burada mənlə görüşdü, bir cümlənin üstündən bahs edir. Mən dedim, farsca, belə yazıb, mən də belə tərcüm eləmişəm. Mən onu dəyişə bilmərəm, sabah deyərlər ki, sən düz tərcüm eləməmsən. Cavatiyyət mənə çağırdı Tehrana. Mən durdum, getdim Fələstin xiyabanında, onun varlığını redaktor var idi, Məhməd Rıza orada idi. Biz oturduq, dedi ki, güldürdünsə, mən düzdür, mən belə yazmışam farsca, mən Azərbaycan belə istəyirəm. Dedim, bu başlığı məsələ məktubat demiş. Dəyişdik, dedim, altına imza qoy, o da məndə diyar, imzaladı. Dedim, çünki kim desə ki, müəllif Cavatiyyətdir, belə istəyir.
Və sonra indi Cənubi Azərbaycan tarix və müasirlik bir toplu gedir, məqalələr toplusu. Yəni biz orada sırf tarixi əsərləri verməyə qərar aldıq. Və Cavadiyyətin də bir ədəbiyyata aid məqaləsi var idi, çox güclü, ciddi bir məqalədir. Mən onu götürdüm orada. Və məsləhətdən öz başına yox. Mən dedim, gəlin bu nasionalizm və arxaizm pərəstlik kultu məqaləsini sala bura. Niyə? Mən tərcümə məsələsini qoydum qırağa, Cavadiyyət də onda hələ ömrünü yaşayırdı və ağılı da, şuuru da çox qaydasında. Və dedi ki, biz belə bir şey eləmək istəyirik. Sizin artıq öz müəllifliyinizdən, o məqaləyə o yenə də baxdı. Artıq orada içərdən möhtəzində o düzəlişlər deyək, mənim adımla getmir də, artıq öz adımla getmir. Nələrə? Yəni, həmin o bir cümlənin xatirinə özlə biz bunu görürük. Çox, çox ciddi bir məqalədir, çox ciddi bir yazdı bunun bu milli məsələ ilə bağlı. Və bu yerinə oturdu. Bundan başqa, Cavadiyyət niyə siyasətçidir? Cavadiyyət Türkiyədə artıq nüfuzlu bir həkim kimi ad qazanmışdı. Cavadiyyət İrana gələndə də həm də nəsli bir arxası var idi. Cavadiyyətin atası müsəddiq dövründə baş prokuror yox. Ondan əvvəl Əliyyə naziri. Ondan sonra baş prokuror oldu. Və Əliyyə naziri olmaq bütün hüquq məsələlərinə baxmaqdır. Yalnız o baş prokurorluq sonra oldu. Yəni, bunlar adi məsələ deyildi Cavadiyyətin kariyerasında. Ona görə Cavadiyyət Türkiyədən İrana qayıdanda onu polis xəstəxanasının rəisi təyin edədilər, baş həkim. Və biz gedəndə də İrana o həmin xəstəxananın baş həkimi idi. Və bu illərdə Əlizan Abdeloxtar, həmin xəstəxanada yadda bilirsiniz ki, özünü atıb oradan varlı sağlığı, həlində dolu gördü, demirəm, bilirsiniz. Deyir, mən hətta ona müəyyən məsləhətlərdə, Yasifat İfaqda da burada öz xatirədən, danışında bunu qeyd edəndə, bəlkə də professor örməli, bizim Çərkəz mənim orada olubdu, bunu danışırdı. Ha. O Nurəddin Rzayevlə tanışdı, ona necə gəldi Moskvadan bura. Bunlar hamısının o qurultaya gəlməyini danışdı. O deyir ki, mən belə adamlara çox kömək edəm. Çalışırdım ki, çox əziyyət verməsinlər, nüfuzum var idi, sözüm keçirdi və çalışırdım, məsələn, bilirdim ki, onun əlacı yoxdur, bu məhv olunmalıdır. Çünki bilirdi ki, şahın göstərişi var. Amma deyir, onun əziyyətini götürmək üçün müəyyən iynə vururdurdum, dərman verirdim, falan dedim. Yəni, bəzən hətta elə olub bəzilərinin azadlığına da layiq olur. Bilib ki, bunu çıxartmaq olar, kömək eləmək olar, ağız açıb buraxmaq. Yəni, bir də bir isim var. Sonra növbəti, Cavadiyyət transnasional, transmilli bir simaydı. Ya Süleyman Dəmirəl, ya Heydər Əliyev. Hər ikisi Allah rəhmət eləsin. Bəzi tədbirlər var, Cavadiyyət onu çağırmaz, ola bilməz. Cavadiyyət belə bir simaydı. Yəni, Cavadiyyətin orada olmağı o prezident üçün böyük bir iftihar idi, fəxr idi. Ona görə bu transmedir simaydı. Cavadiyyətin türbəsinin açılışı. Bəli, gəlmiş, qar yağırdı orada. Yəni, Cavadiyyət belə bir şəxsiyyət idi. O deyilə dostu filandı. Onun yaradıcılığına, onun simasına, onun nüfuzuna, onun təsirinə qiymət verməyi bacarmaqdan başqa bir də ehtiyac duyurlar. Özlərinin, yəni, mövqeyi üçün idi. Özünün, deyək, ölkənin içindəki mən göstərim, mən milli ideologiyaya belə xidmət edirəm, mən milli ideologiyanı belə dəstəkləyirəm falan, bu da hər bir rəhbər üçün bir iftihar idi. Yəni Cavadiyyət deməli onun yanında dayanmaq bir iftihar idi. Yəni Cavadiyyət balıcı şəxsiyyət deyildi. Və mənə də sədrətdə də bir xoşbəxtlik, nəsbə, hamımız bir, bu Cavadiyyətlə o ilk, deyək, İrana qədəm qoyduğumuz gündən bir yerdə olmuşuq. Dəfələrlə apar evində də bizə qonaqlıq verib. Və bir şey də qeyd eləmək istəyirəm. Burada Pərvanə xanım dedi ki, xanımı türküydü, filan idi. Bir de sözsüz indi ona gətirirəm. Mənim elim rəhbərim Moskvada oxumuşam. Salih Əliyev rəhmətli çox böyük İranşünas alim idi. Və Kəsrəvidən müdafiə edib namizəd idi. Və sonra neftlə bağlı, İran ictimai vəziyyəti, siyasi vəziyyətlə bağlı. Ən böyük tarixçi hesab olunurdu, İran tarixçi. Moskvada hamı bunu etiraf edirdi. Amma xanımı Rus idi. İki də oğlu vardı. Birinin adını Arslan qoymuşdu. Yəni də niyə Arslan qoymamışsan? Deyir, o rını qoydum ki, Rus onu başı gedir çöndərməsi. Yəni, sırf millətçi idi. O birisinin adı İlyas idi. İlyas da deyirdi, öz gəncəlidir, Nizami gəncəli bundan. Yəni, belə bir kişi idi. Sonra bir gün dedi ki, Salih müəllim, axı sən bir türk xanıma evlənə bilərdin də. Sonra bu bir şey danışdı ki, nişanlı olmuşam Azərbaycanlı bir qızla filan. Sonra başqa şeylər olub ayrılmışıq, ona görə Rus edin. Sonra get-gedə bir-birimizi yaxşı tanıdıqca etiraf elədi ki, yox, mən artıq milli məsələ ilə məşğul idim, müdafiə eləmişdim.
burada Sovet dövründə belə bir məsələ ilə məşğul olmaq və qabağa getmək çox çətindir. Amma deyir, mənim xanımım Rus olduğundan heç kim mənə artıq inə bilmirdi. Yəni bir bəhanə tapa bilmirdilər. Və o mənə həmişə Ural Ziyadinov üçün misal çəkirdi, Şaripov, bir də arvadı da İslam ensiklopediyasında, İslam məlumat kitabını onlar yazdılar. Yəni bir konvertirdi olur. O Uralı ikisi də Tatar olduğuna görə uzun illər incidilər və Sabir Məlumunov çox böyük kömək elədi və qaytardılar yenə işinə. Yəni işlər nasıl qalmışlar, bu bilir məsələlər üstündə. Və mən belə hesab edirəm ki, o mənim özümün adı Cavad Heyətlə bu barədə heç bir söhbətimiz olmayıbdır. Sadəcə biz o Salih müəllimin timsalında öz aramızda söhbət edirik ki, yəqin ki, Cavad Heyət də öz üçün belə bir sifər yarattı. Bu da bir diplomatiyadır. Yəni, mən sadəcə mənim öz fikrim deyib, amma Bakıya da, mən yenə deyirəm, ruhu şad olsun, Bakı gələndə sadəcə zəng edirdi ki, demək ki, bir də mənə axtarası, mən Bakıda yoxdur. Belə bir kişi, diqqətli adam idi, çox diqqətli adam idi. Mən inanıram ki, buradakı bax, belə yaxınları var və burada oturanlar üçün bəlkə də hamısı ilə əlaqə yaratmağı bacaran adam idi. Yəni, hamıya diqqət çatdırmağı, yetirməyi bacaran bir insan idi. Allah ona rəhmət eləsin, yəni o bizim üçün böyük məktəbdir, doğrudan da dədədir. Hamıza da təşəkkür edirəm. Çox sağ olun. Bəli, Cavad Heyətin yeganə yadda qalan mənim üçün şəxsən, xatirələrdə yadda qalan çox önəmli tezislərdən biri də onun Azərbaycan Demokratik Cumhuriyyətinin bayisi Məhəmməd Əmir Rəsulzadəni özünün idealı hesab etməsidir. Bu da yəqin ki, Cavad irsi, Cavad Heyət irsi öyrənməlidir. Təbii ki, çox önəmli şüarlardan, tezislərdən biri kimi araşdırılacaq, öyrəniləcək. Biz burada həm Kuzey Azərbaycanda Doktor Cavad Heyət ağırlayırıq və eyni zamanda demək istəyirəm ki, bayaqdan burada mənim güneyli qardaşlarım, bacılarım oturublar. Əslində, onlara demək istəyirəm ki, buranın sahibi əslində sizsiniz. Yəni, mən özüm şəxsən güneyli hesab elədiyimə görə. Və ona görə bayaqdan istəyirəm ki, ola bilsin söz vermədə biraz gecikmiş olam. Amma hər halda siz bizə daha yaxınsınız, daha ürəklərimizə yaxınsınız. Və inanıram ki, sizin hövsələriniz çatır ki, bizi dinləməyə hövsələriniz çatar. Dünya Azərbaycanlıları Kongresinin Dünya Azərbaycan üzrə nümayəndəsi Babək bəydən xahiş edirəm ki, Doktor Cavad Heyət haqqında fikirləri görmüşsünüz. Burada çox maraqlı bir, buyurun Babək bəy, maraqlı paradigmalar ortaya çıxır. Yəni, bu da Doktor Cavad Heyətin böyüklüyüdür ki, onun haqqında fərqli fikirlərin olması da düşündürücüdür. Yəni, əslində, fikirlərin hamısında ortaqlığı daha ağır basılır, amma hər halda fərqli fikirlər də ortaya çıxır. Buyurun, çox xahiş edirəm bir daha ki, qısa konkret fikirlərimizi bildirək ki, başqa dostlarımızla danışabilsin. Sizi deyirəm, mən çox qısa danışacağım. Buyurun, buyurun. Demək olar ki, burada qeyd olundu ki, Doktor Cavad Heyət siyasi bir adam deyildi. Mən şəxsən, İran İnqilabından sonra böyük bir partiyanın üzvüydüm. Məni o partiyadan daşındıran və millətçiliyə gətirən Doktor Cavad Heyətin varlıq jurnalı oldu. 1979-cu ildə İran İnqilabından sonra orada bəzi jurnallar çıxdı, Qunduz, Sabalan, Çəndibir, Yoldaş. Ancaq bunların hamısı qapandı. Bir dənə orada yeganə qalan varlıq jurnalı oldu. Varlıq jurnalı bizə nə verir? Varlıq jurnalı bizim qapılarımızı döydü, evlərimizə gəldi. Biz Varlıq jurnalından Azərbaycanın bilin, düzdür, biraz çətinlik çəkindik. Biz fars dilində təhsil aldığımıza görə və hətta Azərbaycan dilində əski əlifbiylə yazılanda bunu oxuyanda da çətinlik çəkindik. Yəni, xüsusən bu hərflərdə, məsəl üçün uşaqlar gəlib oxuyanda, üzü oxuyanda, üz kəlməsi öz olur. Yəni, bu qədər çətinlik çəkirdik. Azərbaycan dilində orada heç bir gəzik yox, jurnal yox, televiziya yox, məktəb yox. Doktor Cavad Heyət Varlıq jurnalı ilə bizim bütün qapılarımızı döyüb evlərimizə gəlmək və bizim millətçilikdir, milli şuurun oyanmasında onu çox böyük rol olubdur. Yəni, biz Tehrana gedəndə, doktorla dəfələrlə Tehranda görüşmüşük və onun ətrafında olanlar, rəhmətlik doktor Məmmədəli Fərzanlar,
Sağlam Məclisadə, Həmid Axoya başqaları. Kərim Məşrutəçi. Bəli, Kərim Məşrutəçi dəfələrlə mən Sədət zonasında biz yaşadığımız üçün bizim hörmətli şair Seyid Cəlil də Muğamdan təşkil edilmişlər. Kərim Məşrutəçi ya başqaları xüsusən Muğana gəlir. Niyə? Çünki biz sərhəddə yaşadığımız üçün bunlar yəni Azərbaycan sevgisi. Azərbaycan sevgisi bunların ürəyində olduğu üçün gəlirlər Muğana. Onda mən orta məktəbdə oxuyurdum. 11-ci, 12-ci sinif bizdə diploma qədər 12 il oxuyurlar. Cavan uşaq idim. Gəlirdilər, bizdə qalırdılar. Kərim Məşrutəçi, Savalan, ya başqaları. Bir dənə doktor Heyət Üzdü gəlməmişdi. Ta Şəhriyarın oğluna qədər gəlirdilər yaxınlıqdan, Arazın qırağından. Bu Azərbaycana məsələn o qədər yaxınlaşırdılar. Cavad Heyətlə biz deyilərdə dəfələrlə görüşəndə düzdür. Bu siyasət onu deyildi. Ancaq baxın, onun varlıq jurnalının sayəsində nə qədər adamlar orada millətçiliyə və siyasi məsələlərə və Azərbaycan məsələsinə üz gətirdilər. İndi də, yəni 1979-cu ildə mən deyə bilərəm ki, Azərbaycana bırak gəlməmişdən qabaq, onun bütün sayıları mənim evimdə vardı orada. Və dönə-dönə oxuyurdu. Çünki başqa kitab yoxuydu oxumalı. Başqa bir dərzi yoxuydu. Sonralar çıxdı bəzi qəzetlər. Bu doktor Yahya Şeydə vardı bizim, çox gözəl şairlərdəndir, rəhmətlik. Bir dəfə Üzeyir Hacıbəyev onun haqqında, 100 illik haqqında mən bir də kasetdən toplamışdım. Kuzey Azərbaycandan, radyodan, danışanlarla kasetləri də toplamışdı. Baxdı, köçürdük, Karaz'a getdik, bunun yanındakı dedik ki, biz bunu biz gətirmişik, üç nəfər idik müqamdan, bunu sən çap edəcəksin. Dedi ki, bizim bu qədər alimlərimiz qalıbdır, sən gedibsən, hələ otaydan bir nəfər gətirirsən, bunu çap edir. Mən qaldım, o qədər sındım ki, bu Kuzey belə bir adam. Yəcan, sən bir dənə cavan oğlana qayıdıb deyirsən ki, bizim alimlərimiz qalıbsan, gedib Üzeyir Hacıbəyə gətibsən, onu çapıb. Ancaq bunda düşüncə başqaymış. Sonra ki, ünsiyyətimiz qalışdı. Bizim bu seyyid dostumuzla Ərdəbildə bir şeir gecəmiz var idi. Dedim ki, Şeydə bəy, siz mənə o vaxt niyə belə dediniz? Dedi, bala, mən hinduşka kimi bir şey. Mən təbiətdə rənginə rəngimi dəyişirəm. Mən onu dəyişməsəm, mən bu zadı çıxarda bilmərəm, qəzeti çıxarda bilmərəm. Məhdə azad idi, bunu azad idi, bunları çıxardı. Düzdür, hamısına təşəkkür edirəm. Burada düzdür, Doktor Cavad Heyətin mərasimi, yəni ona layiqli olmadı. Dövlət səviyyəsində keçirməli idi. Bəli. Və biz oradan baxanda bayaqları dostlar qeyd elədi ki, Doktor Cavad Heyət, Heydər Əliyev rəhmətli ya o kişilerin yanında olmadı. Biz Güneyden fəxr edirdik ki, bizde de hiç olmasa bir adama bu kadar önem verirdiler biz Güneyliye. Gelip bir prezidentin yanında otururlar. Yani yok idi. Türkler orada o kadar tahkir olunurdu ki ve hele de olmadı. Yok idi belasına bir şey. Düşler Cavad Heyyət'in hükmetleri əvəzsizdir. Allah ona yani beni rahmet eylesin. Ve sizden de teşekkür ederim ki burada beləsinə bir mərasimlər, yəni Bayaq xanım da dedi, yəni bu kiçik mərasimdə olsa biz bunu çox böyük görürük. Heç olmasa onun mərasimini ətrafına toplaşırsınız. Hamıza təşəkkür edirəm. Çox sağ olun, sağ olun. Bir neçə nəfər dostlarımızdan da fikirlərini bildirəcəklər. Çox sizi yormaq istəmirik. Təbii ki, içəridə də hava istəyirik. Bizim çox dəyərli bacımız Məsumə xanım buradadır. Əgər Məsumə xanım bir neçə kəlmədə siz desəydiniz, Güneyli bacımızdır. Və Bakı və Təbriz arasında körpü salan insanlardan biridir. Buyurun, Məsumə xanım. Birinci, burada əyləşənlərin hamısını salamlayıram və özəlliklə təşkilatçıların hamısına təşəkkür edirəm ki, belə bir məclisi yola salıblar. Və eyni halda biz nə qədər mən istəyəm ki, bu heyətə görə danışam, bu ziyalılar qədər heç vaxt bacarmayacağım danışam. Amma bir şeyi bilirəm ki, bizim olan coğrafiyada götür heyəti, milli şuur tapmağa, insan kimi yaşamağa çox böyük xidmətləri olubdur. Və bu xidməti heç kəs dara bilməz. Amma əsas budur ki, bu insanın davamçıları eləyə bilsin, yolun davam eləsin. Biz onu cismi şəkildə ortamızdan getməyini görə bilmirik. Və
Bəli, onun mənəvi dəyərləri, onun qalıqları bizə böyük dərsdir və böyük yoldur. Və hər kəs ki, eləyə bilər, bu yolda addımın atar, onun qədər eləyə bilər de oradan xidmətini Güney və Qudey Azərbaycana çatdıra bilər, bu əsas məsələdir. Və üçüncü məsələ də mənə çox dəyərlidir, bu ki, deyirlər ki, dövdürəyə siyasi dəyərlidir. Düzdür, zahirdə baxanda bəlkə heç bir təşkilata bağlı olan insan dəyərlidir. Bəli, dövdür heyətin milli məsələ ilə başlanmağı və ölməyi də siyasidir. Çünki siz baxın, bizim oyanışımıza onun xidmətləri və eyni halda ölməkdə İran kimi ölkədə fərq qoymaqları görmək. Yəni, dövdür heyətlə Simin Behbahaninin ölməyi bir həftə fasilə ilə biz baxırıq, Fars sistemin, mən həmməşə demişəm, ən ziyalı Fars genə də şovunistdir, genə də faşist təfəkkürü var. Çünki özündən sonra heç kəsi görə bilmir. Vəli, baxın, görün ki, o bir dənə ancaq yazıcı idi, bir dənə şairə xanım idi, ədəbi hissədə bəlkə də çox layiqli insan idi, mənim işim yox. Amma dövdür heyət həm ədəbiyyatda, həm elmidə ən böyük xidməti İran edirdi. Bəli, heç kəs ona dəyər verə bilmədi. Nə siyasilərində, ziyalılarında və nə dövlətçilərində. Və pəs biz bunu deyə bilməliyik ki, dövdür siyasi, dövdür siyasi insan deyil. Dövdürün tamamı hərəkatı siyasidir. Və bu siyasiliyi bizim hamımıza örnək olmalıdır ki, ortada nə cür sülmlə, nə cür orta məxrəzlə tapıb hərəkat edib və o deyərlər, birliği və varlığı yaratmalıyıq. Yenə də hamımızdan çoxlu təşəkkür edirəm. Əslində fikir belə qoyulmuşdu ki, siyasətçi deyildi, yəni siyasi mənsubiyyəti yox idi, amma bəli, partiya mənsubiyyəti yox idi, amma əslində Dr. Cavad Heyyət öz əməlləri ilə çox böyük siyasətçilərdən də daha xidmət elədi, həm vətən olaraq, həm millət olaraq bizə. Mən Sədrəddin bəyə təşəkkür edirəm, birinci kəlmə fikirlərinizə mən bölüşsün. Doktor Cavadla danışanda görün nə qədər qadınlar yola düşündüm. Və bu həm əvvəllə oradan tarixi hadisələrə düşdü. Hətta ilçilərə yola düşdü. Güney Azərbaycanda dünyasını dəyişmiş və bilən yaşayan insanlar yola düşdü. Və insanlar bəncə öz həyatlarında bu cür varlıqları ilə var ola bilirlər. Doktor Cavaddan danışanda mənim yadımda həmşədə sağlığında da rəhmətlik Eysan doğramacı düşür. Məsələn, rəhmətlik Eysan doğramacı Mosul, Kərkük, İraq türklərinin, Azərbaycanların, türkmənlərinin təmsilçisidir və Türkiyədə davamlı sürətdə in aşağı yuxarıların haqqı müdafiə edir, ya bir məktəb açıdır və s. Cavad Heyyət daha çox bulundur, Güney Azərbaycan türklərinin həmçilçi, hər kisi həkim idi, hər kisi malikçi idi, hər kisi siyasətçi idi, hər kisi diplomat idi. Hər kisi siyasətçi idi, partiyaları yox idi siyasətçi idi. Hər kisi diplomat və səfir idi, dövlətləri yox idi siyasətdə. Diplomat və səfir idi. Və Dr. Cavad rəhmətə gedən özür, yaz yazdım etkazda və ad verildi. Dr. Cavad Heyyət İran vətəndaşı deyilmiş. Sual şəhəsi. Mən qoymamışdım, nə verir? Doktor Cavad deyən İran vətəndaşı deyilmiş. Doktor Cavad kimdi? Doktor Cavad Türk dünyasının layiqli vətəndaşı, mübarəkbərvər insanı, öz üzərinə düşən vəzifəni, borcu icra edən aydın bir şəxsidir. Doktor Cavad deyən 19-cu əsrin ortalarından başlamış maarifçi, siyasi, milli haqların təmini və s. uğrunda mübarizə aparmış insanların davamçısıdır. Məsələn, Yasəmə xanım Əli Bəy Hüseynzadə qadın çəkdi. Amma Məmədən bəyi Cavad Heyyət atasını çox sevərdi, rəhmətli. Bir də ki, Məmədən bəyi çox sevərdi, yəni danışıqlar, söhbətlərimiz doğrudur. Və vəsiyyətində də yazmışdı ki, məni Tehranda babamın, atamın əyəli araşdırdı. Yəni, Şabiləzim qəbristanda var orada. Amma Tehran hakimiyyəti Şabiləzimdə onların ailə qəbristanlığı məhv elədiyindən
doktor ya Bakı ya da Təbrizi seçmişdi. Və Tehran hakimiyyəti nəyi göstərdi? Onu göstərdi bizim üçün Bakı ilə Təbrizin fərqi olmadığı kimi. Tehran üçün də Bakı ilə Təbrizin fərqi olmadığı. Niyə? Çünki Tehran hakimiyyəti Bakıya, Bakıya, yəni Güney Azərbaycan, Quzey Azərbaycanda olan müstəqil respublika, o kim paytaxt kimi, Bakıya hansı münasibəti göstərirsə, təbii ki, o münasibəti göstərir. Ona görə də İranın ən böyük rəsmiləri demişdilər ki, Təbriz olmasın, İranın arasında istəyirsiniz, dəfn edək, hətta İsfahanda belə. Və doktor Cavad göstərdi ki, o, bu millətin balasıdır. Və işğal altında olan, bütün formalarda işğal altında olan bir ərazidə onun qəbri dustaqda qala bilməz. O, Türk Azərbaycanın kiçik bir hissəsində bayrağımızı qaldırdığımız dövlətdə dəfn oldu. Necə ki, Məmmədən bəy rəhmətə gedəndə onu Türkiyədə dəfn elədilər. Və işğal altında, Sovet işğal altında olan Azərbaycanda, Bakıda deyil. Allah ikisinə rəhmət eləsin. Mən Həbib bəydən xahiş edirəm, Azərbaycan Milli Dirçəliş Hərəkatı Partiyasının sədri mavini Həbib Ələkbərsoy. Buyurun Həbib bəy, dinləyici kəlmələ sizin yəqin deyiləcək sözləriniz var. Çox sağ olun, təşəkkür edirəm. Əslində, dəyərli alimlərimiz Dr. Cavad Heyət haqqında demək olar ki, doğum və xətərəfli fikirləndirdilər. Mən 5-6 cümlə ilə belə əvvəlcə ilk mövzunun ətrafında deyim, bayaqları Sərdar bəy qeyd elədi. O ailələrlə bağlı, onunla bağlı bir müsəlidə istəyirəm. Bayaq dəyərli alimimiz Sərdar bəy yanaşıq. Bir neçə bundan əvvəl Gürcüstanlı, Gürcü alim dostlarımız bir tezis oxudular mənim üçün. Deməli, Avropa alimlərindən tərcümələr idi. Deyir, Böyük İskəndər Şahdar ayının yüzdə dayananda Türk ordu xofu İskəndərin ordusunda qərarlı halları yaratmışdı. Bir zaman Şahdarların ufas bilirdi. Amma Avropada bizə oldu, gördü necə təqdim edir. Bizə yox, Avropa üzrə necə təqdim edir. Bu erməni hal məsələsi kimi deyil, erməni Alman abidələrini götürür, deyil, Ərman abidələrdir. Bizə müqazıb varlıq ki, Ərman abidəsi deyil. Amma həqiqətən də o Türk boyunda Ərmənlərin abidəsidir. Haylara heç bir dərbi yoxdur. Doktor Cavad Heyəti mənə görə üstün bir ziyalı deyil. Doktor Cavad Heyəti əsl bir ziyalıdır. Ziyalı Nietzsche deyir ki, insanların düşüncəsini, kütlənin düşüncəsini yönəldəndir. Bu günləri cəmiyyətdə bir ziyalılıq problemi var. Bayaq yenə Sərdar bəydən misal çəkim deyir ki, milli elita problemi. Biz ATV-də diqqət etmiş açmışdıq. Bu elita, milli elita məsələsini orada tez-tez qabardırdıq və cəmiyyətdə də çox yaxşı qarşılanırdı. Deməli, oradakı hadisələrdə verdiyimiz hazırladığımız sənətli belə deyək, filmlər hazırlayıb. Orada bir məqam hazırladım demək istəyirəm. Deməli, İndira Qanda hakimiyyətə gələndə milli burcu, deməli, milli elmi bu elitanı və belə deyək, burca elitanı da toparlayıb və bircə müşavirə keçir. Onlara dövlətin bütün hər cür dəstək verəcəyini təklif edir. Qarşılığında onlardan milliyyət tələb edir. Yəni ortaya onlar cəmiyyətə çıxanda da hətta bir milli geyimlərdə çıxmaları var. Belə çox maraqlı bir sənət biz onun filmi şəklində hazırlayıb deyirik. Olayla qəzetində müsahibəmdə bir dəfə bir tez demişdim, bir cümlə demişdim. O, akademiyada dostlarımızın dilinə düşmüşdü. Dedim, Elmir Akademiyasında Rusiyadan pul alan, 4 qrupa bölünüb da belə deyək alimlərimiz, Rusiyadan pul alan qruplar var, aktiv şəkildə Rusiya işləyir, onlar bir dostluq eləyir. İrandan pul alan qruplar var, aktiv şəkildə işləyirlər, bir dostluq eləyirlər. Bir də Azərbaycandan pul alanlar var, iki hissəyə bölünüblər. Bir hissəsi işləmirlər, bir hissəsi də ki, işləyir, amma təbliğ olunur. Təbliğatsız bir fəaliyyət göstərirlər, çalışırlar, gözəl işlər qoyulur ortaya, amma ki, təbliğ olunur. Doktor Davet Heyəti sözün əsr mənasında milli elitaydı. O, görürsünüz, bayaqları burada alimlərimiz də qeyd edir. Məsələn, tutaq ki, ondan yaxşı ədəbiyyatı, səbəb yazmış ola bilənlər var idi.
yaxud da ki, indi göz başlıqlar dediyim entənin sözü bir də qaydı. Bir də elm adamı deyir ki, mən siyasi proseslərə qarışmıram, bu milli proseslərə qarışmıram, mənim elmim, mən elm adamıyam falan. Sən əgər bu proseslərə qarışmırsansa, onda sənin elmin yararlı deyil. Sən cəmiyyə, sən ziyalı deyilsən, belə deyil, ziyalı deyilsən. Ona görə mən deyirəm ki, Cavad Heyəti üstün ziyalı yox, əsl ziyalı idi. Və sözümü bir şuarla bitirmək istəyirəm. Şuardan əvvəl bir şey də deyim. Şimdi cəmiyyətdə elm adamlarına qiymət qoyulmazsa, tələbəyə xatırlayırsınız, Hürriyyət qəzetinin başa dəftəcəndə 8 səhifə, 16 səhifəlik qəzetin 8 səhifəsi siyasət gedirdi. Bir müzakirə elədik, dedim, bu 2 səhifə oldu bəsdir. 4 səhifə elm səhifəsi yaratdıq, nə qədər xoş qarşılamışdı sizdə onu. Elm adamlarına, xüsusən milli elitlarına, milli elm adamlarına, siz o televiziya kanallarının hamısı bütün məsələlər üzrə show biznes adamları dəvət edirlər orada müsif kimi, yaxud da ki, ekspert kimi münasibət alırlar. Mətbuatımızda bütün məsələlər üzrə siyasətçilərdə münasibət öyrənirlər. Amma bu, axı, hər sahənin öz adamı var, elm adamlarına da öyrənirsə bu daha yaxşı olur axı. Hər sahənin öz, hər elmin öz adamları var. Və bayaq dediyim şuara qayıtmaq istəyirəm ki, belə deyək, mən Cavad, doktor Cavad Heyəti haqqında belə bir şuar səsləndirmək istəyərdim ki, onun bunun köpəyi olmanı dəv olduğu indiki zamanda nə mutlu qavasının adamı olan Cavad Heyəti. Sağ olun, Bey. Çox dəyərli alimimiz bugün burada iştirak edir, Esmira xanım. Yəni, Esmira xanımdan uzun əzərli tutamıyıram, bəzləyirəm. Mən istəyərdim ki, bu duyğulu anlarımızda, yəni doktor Cavad Heyət haqqında, ümumiyyətlə Güney adı gələndə Quzey Azərbaycanda Esmirə xanımın hər zaman adı öndə gələn simalardandır. Buyurun Esmirə xanım, bir neçə kəlmə də sizə eşidək və kimin deyəcək sözü varsa lütfən müraciət eləsin və öz ürək sözlərini desin. Çox sağ olun, təşəkkür edirəm. Mən həmişə bir şey olacaq bir məsələm ki, tarix həmişə şəxsiyyətlər yazır. Tarix səhifələrini həm elmdə, həm ictimai sahədə, həm siyasi sahədə Cavad Heyət kimi fenomen olan şəxsiyyətlər yazır. Cavad Heyət də həqiqətən 20-ci əsrin Azərbaycan xalqının fenomenlərindən biridir. Yəni tariximizin fenomenidir. Və o hər kəsi, hər bir türkündür, Turan dünyasının, Türk dilini, Türk bildiyini. Cavad Heyət Sadık Bey dedi, Bayramzade. Səməd Bey, Bayramzade dedi. Hər kəs deyirdi ki, dədə gəldi. Birisi, əmi titrudur, dayı titrudur, dədə titrudur. Bunu qazanmaq çox çətindir. Onun əməlləri ilə sakit, başını aşağı salıb, yalnız öz işi ilə məşğul olan o böyük ürəkli və böyük təfəkkürlü insanlar şəxsiyyətlər yaradır. Məhəmməd Arazın bir sözü var. Bir misrası beyti xatırlayıram. Yazırdı ki, nə etdim vətəni sevmək naminə, ucaltmaq naminə elədim ancaq. Cavad Heyət də həqiqətən türkçülüyü, Azərbaycançılıq, Azərbaycan türklərini, yəni o seviyyə qaldıran, ucaldan ziyanlarımızdan olur. Böyük mürtəbə şəxsiyyətlərimizdən olur. Çox ağıllı adam idi. Bunu dəfələrlə vurgulamaq lazımdır. Hamı dedi diplomatdır, siyasətçidir, ədəbiyyat adamıdır, türkologdur, naşirdir, varlıq kimi bir jurnal abidə heykəlidir. Amma Cavad Heyət ən böyük müdrik idi. Böyük ağıl sahibi idi. Böyük ağıl sahibi idi ki, o reallığın içərisində varlıq kimi bir abidəni 35 il yaşatdı. Bəzən bizdə qınamaq tendensiyası olur hər birimiz. Qınayırıq ki, o niyə bunu elədi? Ya bəzi dünya gözlərində hansısa bir sapmalara görə qınamaq tendensiyası var bizdə. Amma biz çox vaxt şəxsiyyətlərimizi olduğu kimi qəbul edə bilmirik. Onların səhər altı, pərdə arxası və pərdə üzü gördüyü işləri o obyektivlik və dərin o bəsirət gözündən görüb dəyərləndirə bilmirik. O baxımdan geri qalırıq biz bəzi şeylərdə. Və nə mutlu ki, bizə Cavad Heyət körpü rolunda oynaya bildi, həqiqətən. Doğuldu Təbrizdə. Dünyasını dəyişdi Bakıda. Dünyaya gəldi, iməklədi Təbrizdə. Son dünyaya getdi, qovuşdu Bakıda. Bunun elə ən böyük vəhdət, ən böyük körpü, mənəvi və mədəni körpü budur. Nə yaxşı ki, körpü yaradan, körpü salan insanlarımız var. Allah bizi bunlardan
daha çox versin və bunlarsız qoymasın, həqiqətən. Yəni, bilirsiniz, çox vurğulandı. Bərbəli xanım da, Yasəmən xanım da mən çox sevdiyim tarixçi alimimiz. Cəhəli xanım, çox sevdiyim jurnalistim, Cavadların qızı. Ki, Cavad Heyyətin o humanizm tərəfi. Həqiqətən, bilirsiniz, o ürək həkimi idi, həm də qəlb həkimi, könül həkimi. Yəni, ürəkdə elədiyi işləri könüllərdə də yarada bildi, o misiyanı yerinə yetirə bildi. Çünki adətən belə məclislərdə daha çox kişilərimiz öndə olurlar, çıxış edirlər. Amma məclisə baxıram, daha çox qadınlarımız fəallıq göstərirlər və bu Cavad Heyyətin həmin o məhəbbət körpüsünü sala bilməsi qüdrətindəndir. Və təsadüfi deyil ki, üzr istəyirəm, yormayacağım sizi, böyük şəhriyarımız bizim Azərbaycan türkçəmiz, yəni o tarix səhifələrindən ən möhtəbərini yazan bir ustad şairimizdir, Şəhriyar. Varlıq jurnalının yeni nəşrini çox bayram kimi qarşılamışdı. Yəni ona tuti dilli bir quş, yəni nəşrin dilli, bəh-bəh deyərək alışmışdı tuti dilli quşu və demişdi, son beyti belədir. Birlik yaradım, söz bir ola biz kişilərdir. Yoxluqlarımız bitdirəcək varlığımızdan. Çox böyük sözdür. Əgər birliyimiz olarsa, bütün yoxluqlarımız, nələrimizsə yoxdur, onlar hamısı varlığa bitdirəcək. Təşəkkür edirəm. Çox sağ olun. Biz sona gəlib çatdıq. Tərənə xanım söz demək istəyir. Tərənə xanım, gəl, buyurun, siz də sözlü deyin. Sonra Yasəmin xanım açıqlar, əgər kiminsə ürəyində xatirəsi varsa, əgər bəlkə Seyid sizin sözünüz ola bilər. Hər halda kiminsə ürəyində sözü qalmasın, bu məclis sizindir, yəni Cavad Heyyət işi ona toplaşmış yox. Nəbi bəy, sizin sözünüz yoxdur. İlk öncə hər bir kəs salamlarım. Mən özüm hər bir kəs salamlarım. Mən Cavad Heyyət şəxsən tanımasam da, onun haqqında həyat yoldaşımını işitmişəm. 65-64-cü illərdə bütün Azərbaycanı özünə diplom işi götürən Sədrəd Mursağulovdan işitmişəm. Ruhən, şəxsən görməsəm də, ruhən tanıyıram. Çox böyük hörmətim var şəxsiyyətinə. Dünyadan hamı gedəcəkdir. Hər birimiz dünyaya gəlmişik, dünyadan gedəcəyik. Amma bəzi insanlar, torpağa cismən tapşırılsa da, torpaqda dəfn olunur, qəlblərdə dəfn olunur. Cavad Heyyət də o şəxslərdir. Böyük Türk dünyası üçün, Azərbaycan üçün böyük bir iş görmüş. Bizlərə düşən odur ki, Cavad Heyyətin yolunu davam etdirək, Məhməd Əmin Rəsulzadənin əqidəsini yaşatdıraq, həmsəz etdirək, ümumiyyətlə keçmişimizə örnək götürərək gələcəyimizə baxaq, böyük Türk dünyasının yaranmasına səbəb olur. Mən bir Azərbaycan türkü olaraq öz üzərimə bu vəzifəni götürmüşəm. Burada dedilər, Cavad Heyyət siyasətçidir. Amma mən deyərdim, Cavad Heyyət ən böyük siyasətçidir. Ziyalı və ən böyük siyasətçidir. Ən böyük siyasətçidir o demək ki, hansısa bir təşkilatın üzvü olmaq deməkdir. İlk növbədə millətin siyasətçisi olmalısın. O baxımdan mən o ruhu qarşısında baş əyirəm. Burada ziyalarımız danışdı haqda, Allah rəhmət eləsin və onun önə sürdüyü əqidəni qismət olsun ki, bütün Azərbaycanı vətəndaş olaq. Bu qədər. Çox sağ olun. Yasəmin xanım, buyurun, günəş gəlmək. Birinci məruzəsi kimi bəzi şeyləri qeyd etməyə tədbiri sonunda özünə borc verir. Birinci, biz bu toplantını Rüfət bəy ilə bərabər planlaşdırmışdıq və məqsədimiz var idi. Məqsəd bu idi ki, Cavad Heyyətin siyasi şəxsiyyətini siyasi platformda elan etmək. Onu siyasi şəxsiyyət kimi təqdim etmək. Çıxışıma başlayanda dedim ki, Quzeydə o daha çox elmi tərəfi, cərrahlıq tərəfi tədqiq olunur və belə təqdim olunur. Biz bu toplantı ona görə keçiririk ki, onun siyasi şəxsiyyətini təqdim etmək. İkinci qeyd etdi ki, Cavad Heyyət partiya yaratmalı, amma bütün partiyaların ideoloji, siyasi konseptini rəhbəridir. Bütün partiyalar ondan idamandır. Bu elə siyasətçi olmaq demişdir. Üçüncüsü, o milləti təşkilatlandırırdı, bir partiyanı deyil.
və heç kəs demədi Cavadiyev siyasətçi deyil. Əksinə hamımız dedik ki, Cavadiyev siyasətçidir. Və bu cür toplantını keçirəndə də məqsəd elə onun siyasətçi olduğunu deməkdir. Və siyasi partiyadakı. Bəli. Sonra mən nəyi demədim, onu küsü vururam. Cavadiyev İstanbul məktəbini keçdi. Məhəmməd Əmin Rəsulzadə İstanbula gələnə qədər hümmətçi və sosial demokrat idi. İstanbula gəldikdən sonra türkçü oldu. Cavadiyev İstanbula gəldikdən sonra türkçülük məktəbini mənimsədi. Özü yazır ki, tibb tələbələri hamısı türk tarixini və dilini öyrənirdi. Bu dönəmdə bütün türk coğrafiyası işğal altındaydı. İdil, Ural, Türkistan, Qafqaz, Rusiyanın Orta Doğu, yəni İran coğrafiyası parçaların işğalı altındaydı. Yalnız Türkiyə istisna olmaqla və bütün türk dünyasının liderləri İstanbula toplaşmışdılar. Azərbaycan mühacirləri, Türkistan, Başqırt, Volqa, İstanbula toplaşmışdılar və türk məfkurəsinin necə deyim, mərkəz İstanbuldu və Cavad Heyət oranı keçdi, türklüyü İstanbulda keçdi. Və Sərdar bəy, burada bir məsələni xüsusilə sizin diqqətinizə çatdırıram. Quzeyin, Güneyin son 2-300 ilini araşdırarkən elitə problemlə toxunduğunuza gəldim deyəm. Mən bir şeyin şahidi oldum. Quzeyli, Güneyli aydınlarımızın bir neçə istiqaməti var elitalaşma məsələsində. Bir, Rus-Avropa xətti, marksistlər bu xətti tutmuşdur. Rusiya vasitəsilə, Rus-Balşevizmi, komünizm-diyası vasitəsilə Avropaya çıxmaq. Güneydə, İranda doktor Tağı Arani var, böyük marksist liderlər var, böyük Tudə partiyası var və hətta Pişəvər də yol gedirdi. Quzeydən Nərmanov xətti var və komünist xətti var. Rus-Avropa xətti. İkinci, İran-İslam xətti. Biz hələ Azərbaycanda müctəhid və ayətullahların bizə məxsus olan, türk millətinə məxsus olan fəaliyyətini araşdırmamışıq. Nəcəf, Qum və Məşhədə bağlı olan İran-İslam xətti var ki, bunlar türkdürlər, amma bu xətti götürürlər. Bu tədqiqata cəlb olunmalıdır, araşdırılmalıdır. Üçüncü bir yol var, Türk-İslam-Avropa xətti. Yəni, türkləşmək, İslamlaşmaq, Avropalaşmaq. Bu, Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Topçubaşov yoludur, İsmail Qasparalı yoludur. Dördüncü bir yolu var, İran-Avropa xətti. Bu yolda gedir Seyid Həsən Tağzadə və onun tərəfdarları ki, bu da bir xəttdir. Bütün Orta Doğu coğrafiyasında bu türk ziyalılarının, türk elitinin, bax bu ideoloji siyasi cərəyanlarda ağır baskısı var. Biz bütün bunların hamısını ələ alıb işləməliyik. Təəssüf ki, hələ hamısını ələ alıb işləməmişik. Və son olaraq bir söz deyim. Varlıq niyə doğdu, Cavadiyev niyə doğdu? Mən biləyişlər məşğutədən danışdım. Mən araşdırmacıyam. Araşdırmacılar hamının alışdığı tarixdən danışdır. Danışmır. Araşdırmacı araşdırır və tarixin görünməyən tərəfində araşdırır. Mən biləyişlər məşğutədən danışdım. Məşğutədən sonra İranda farslıq doğdu. Fars məfkurəsi doğdu. Onu doğuranlar farslar idi, eyni zamanda türklər idi. Doktor Mahmud Afşar, Tağı Arani, Əhməd Kəsrəvi, Seyid Həsən Tağzadə, bəli, bunlar hamısı türkdür, Azərbaycan türkləridir. Lakin bunlar hamısı ideyalarında nəyi önə sürdülər? Bir, İran dövlətinin vahid, unitar olmasının qarantı fars dilidir. İki, İranlılıq və fars dəyərləridir. Hətta türklərin necə asimilasiya olunmağının konseptini hazırladılar. Məsələn, bir konseptdən sizə deyəcəyim, dəhşətli konseptdir. Doktor Şeyxülislamzadə deyir ki, devşirmə türklər yaradın. Yəni, türk çocuqlarını götürün, fars ailələrinə verin, onları farslaşdırın, İranlaşdırın. Bu dəhşətli deyilmi? Doktor Cavad Heyət o siyasətlə məşğul olurdu ki, bu cür tarix tezislərini və bu cür fars millətçiliyinin bu cür konseptlərinə qarşı mücadilə aparırdı. Və başqa bir dəhşətli yenə bir faktdan danışacağım. Deməli, Azərbaycan varisi Mustofi, Şahın Azərbaycan varisi, deyir ki, türkcə danışan hər kəsi boyunduruq vurun, onlara eşək müamiləsi yapın. Və yenə Əli Firuzidən danışacağım. Əli Firuzi, Şahın Ankara elçisidir və müəllimidir. Əli Firuzi
Bilirsiniz, Şahın modernləşmə hərəkatı var idi. Modernləşmə hərəkatında Atatürk örnəyi alırdı və Latın əlifbasına keçid məsələsi Şah da keçmək istəyirdi. Amma Atatürk Latın əlifbasına keçən kimi Əli Firuli Ankara elçisi təzili Şaha məktub yazdı. Dedi ki, İran Latın əlifbasına keçməsin. Çünki İran da Latın əlifbasına keçərsə, Türkiyə türkləri ilə İran türkləri bir-birini anlayacaq, başa düşəcək. Onları bir-birindən ayırmaq üçün əsgərin bada qalmalı. Bax, Cavad Heyət buna qarşı mübarizə aparırdı. Və Seyid Həsən Tağızadə, Rəsulzadə ilə 2 illik bir otaqda qalmış, Rəsulzadə ilə bərabər İran Demokrat Partiyasını qurmuş insan Kavə qəzeti çıxartdı. Və ömrü boyu Avropada oturub Kavə qəzetində İranın parslaşdırılması konseptini hazırladı. Yəni, Azərbaycan, ümumiyyətlə, türklər iki yol getdilər. Birisi, İranın farslaşdırılması, fars dilinin qəbulu və türklüyün asimilasiya olunması. İkincisi isə farslaşmağa qarşı türk milli müqavimət hərəkatının qurulması. Yəni, bilirsiniz, bu cür toplantılar o qədər dardı ki, əslində bir məruzəçi olmalıdır və o məruzələr ətrafında çıxışlar olmalı və məruzəsi bütün dövrü işıqlandıra bilmə şansı verilməlidir məruzəsiyə. 15 dəqiqə verirsiniz, hamısını deyə bilmirik. Çox sağ olun. Çox sağ olun, Yasəmən xanım. Hər kəsə təşəkkür edirik. Biz bugün burada Dr. Cavad Heyəti anmaqla əslində bir daha Dr. Cavad Heyətlərin qəlbimizə nə qədər əbədi olmasını, yaşamasını, əbədi yaşarlığını, bunu da Dr. Cavad Heyət üçün yazdı ki, yəni Dr. Cavad Heyət haqqında düşüncələr bundan ibarətdir. Bayaqları Səməd bəy dedi ki, İran türkləri məsələsini qaldırmışdı, amma Bakını, Şimali Azərbaycanın mərkəzini özünə son mənzil seçməklə və sonda da burada rahat olmaqla bir daha bütövlük ideyasına nə qədər bağlı olduğunu və gələcəkdə böyük bir Azərbaycan idealının Cavad Heyət üçün də real üçün göründüyünü bir daha bizə sərgilədi. Sizə təşəkkür edirik. Buyurun, bir dəqiqə təbii. Replika ilə bağlı. Yeri gəlmişkən, o dəfn olması ilə bağlı çox söhbətlər gəlir. Əvvəla burada səsləndi ki, İranda onun ölümü ilə bağlı xəbər yayılmadı. Xeyr, İranda inandım, onlarla mən izləyirəm, qəzetlər çıxıb. Amma bu qərəzli xəbərlər. Yəni, onda bir məsələ belədir, mən fikirlər oldaydı. Onun torpaq daşımasına bağlı, onun vəsiyyəti var idi, ikili o vəsiyyət. O deyirdi ki, Təbriz və Bakı. Məqbərət Şüara Təbriz. Bəli, bəli. Elə 3 gün ailə oldu, mən burada artıq deyə bilərəm də. 3 gün ailə mən oradaydı, gözləri, Tehran razılıq verirdi. Təbrizə dəfn olmalıydı. Amma 3-cü günün sonunda gecə vaxt edirlər ki, və həmin günü deməli burada Fəxri Xiyabanı fotoğrafı çəkildi. Bilirsiniz, indi birinci, ikinci indi iş belə gətirdi. Onu satışa, nə bilim, müzakirə adet eləmək, İranda onu müzakirə edirlər ki, niyə ikinci? Olsun ikinci, ikinci, onun dostlarının çoxusu ikinci Xiyabandadır. Bizim şəhidlərimiz ikinci Xiyabandadır. Yəni ki, İranda bu satışa, bu satışa o müzakirə gedir və bizim əleyhimizə Cavad Heyəti, yəni ki, mən çox xaiş edirəm, yəni Cavad Heyəti sevənlər ki, o müzakirəni qapıya, artıq borcunu yürür, yəni onun dəxli yoxdur. Sonra bilirsiniz, araşdırmaçı kimi mənim qələmim ola bilər güclüdür, danışmam yoxdur mən. Mən yaxşı mantıq deyiləm, mən çox şeylər deməliyəm. Amma burada, yəni, konkret bir-iki dənə şeyləri deyəcəm, yəni ki, burada səslənlər, özüm çox şey haqqdan çıxardı. Burada dedilər ki, dəsliyə salınmayıbdır. Bircə dəqiqə, yəni ki, son illər iki dənə dərsliyə salınır. Bir orta məktəbə, şükürlər olsun. 5-ci asrı sinifdə Cavad Heyətin şəxsiyyəti ilə bağlı. Yəni bu artıq uşaqlıqdan bəli. Bir dənə dərsliyə Bakı Dövlət Universitetinin dərsliyinə salınır. Və İlhamiyyə xanım sual kimi qoyur. Bəli, yox, mən nəyə demək istəyirəm? Bakı Dövlət Universitetində 2000-ci ildən bəri Cənubi Azərbaycan mətbuat tarixi İranın tamamilə qanı eləməyən bir fən keçirir. Cavad Heyət onun razılığına aldı və ora müəllim təyin olundu. Və ondan da bağlı dərslik yazıldı və həmin o dərsliyin və həmin keçilən dərsin bir qoşa saatı Cavad Heyətə həsr olunur və Cavad Heyət həmin o dərsdə oturmuşdu, məmnun qalmışdı. Həmin dərsi də aparan mənəm və dərsliyin də müəllifi mənəm. Cənubi Azərbaycan mətbuat tarixi kitabı və ayrıcə orada dərs eləmişəm. Bunlar heç. Bir də sizə nəyə deyəcəkdən, burada səsləndi ki, Cavad Heyətin bir dənə çox
cərrahiyyə ilə bağlı ilk dəfə İranda düzdür, qərb əməliyyatına aparıbdır. Dedilər Şərq aləmdə, amma siz bir həqiqətdə deyin, Avropada. Bernard Fransızla bağlı, Cənubi Amerika, Afrikada ilk dəfə, bəli, belə eksperiment yoluyla elə bil ki, ilk dəfə heyvanlar üzərində edirlər. Onun özü tarixə düşən bir xəbər idi. Onu Cavad Heyyər Bernardla, onun atası, qərb köçürmənin atası elədi. Amma Cavad bəy İranı buraxmayacaqlar. Çünki o müsəlman ölkəsində yaşadır və şəriət qanunlarına görə bilirsiniz ki, olmaz. Yəni ki, canlıdan canlıya keçirmək olmaz. Və Cavad Heyyər seçim qarşısında qaldı. O elə bilin ki, at sanını qurban verdi ki, mənim vətənim bəradım, mən ona dövməliyəm. Yəni, belə bir şəxsiyyət edir. Yox, yəni ki, onun adı, yəni ki, dünya səviyyəsində dünya səviyyəsində qalxan bir şəxsiyyət edir, adı gəlir. Çox sağ olun, təşəkkür edirik, Pərvanə xanım. Hamıza təşəkkür edirik, Cavad Heyyətin ruhu şad olsun. Bir daha gəlməyinizə görə var olun, sağ olun.